Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi başladı. Ay el baba, yel baba. Tez gəl baba, ay baba. Kəlağaylı çantalar da var. Bəh, bəh, bura baxırsan. Onlardan mutaki hazırlayacağıq. Xırman zamanı, taxılın döyülməsi zamanı o sovrularkən yenə də küləyin köməyinə ehtiyac var idi. İndi deyəcək, heyf mənim əziyyətimdən. Bəzək vurmağa yer yoxdur Şəkərbanın üstündə. Özüm çalışıram ki, hər yerdə canlı oxuyum. Öz şagirdləriniz də var. Təbii ki. Ay Allah, bir bunu... Siz hörmətli tamaşaçılar. Ürəkdən dinləyirəm. Ürəkdən dinləyirəm də ona görə. Mikrofon dözmür. Çox gözəl. Həqiqətən də hər kəs bu işlərin hamısını bilməlidir. Demirik ki, onu eləyin. Sadəcə bilməyimiz daha gözəldir, elə deyilmi? Heç onu bəyəndiyibin adım çək. Yox, hamısını bəyənirəm. Düşmənçilik elədiyim bir insanlar da yoxdur. Hamısına xətirin çox istəyirəm. Bir dəqiqə, bir dəqiqə. Düşmənçilik elədiyin yoxdur. Bu yaxınlarda elə bil ki, axı qarşıma çıxdı sənin bir odda alovlu çıxışın. Proqramımızın baş sponsoru SAP. İllərin dadı, süfrələrin bəzəyi olan Doktorska, qavyajı kalbasaları, gəncə doğğası, pəhriz kəsmiyi cür-bücür olan Sab ət və süd məhsulları, halal məhsullar istehsalçısıdır. Belə ki, Sabın bir döymə sucuğu da var. Onu bir dəfə dadan, yenə dadmaq istəyəcək. Hələ camış qatığı, əsil manqalların şahı olan kalbaslıq sosislərin ləzzəti, halallığı, hər bir prosesi müasir texnologiya, unikal reseptura, və keyfiyyətə daimi nəzarət prinsiplərini əsas götürərək hazırlanır. SAP illərdir, yalnız halal məhsulları istehsal edir. Təşəkkürlər, SAP. Ay, yel baba, yel baba! Tez gəl baba, ay baba! Sovur bizim xırmanı, altına yıx samanı. Dən dağılıb, dağ olsun, yel babamız sağ olsun. Və yel bayramınız mübarək olsun. Sabahınız xeyr olsun. Kanal S-də səhər dəmində hər birinizi salamlayırıq. Səhər saat 7, ilk olaraq da elə, bax, bu çərşəmbəmizi, yel çərşəmbəmizi bir yerdə qeyd edək. Xeyirli sabahlar, Kanal S-in səhər dəminin daimi tamaşaçıları və kanalı açıb bizi ilk dəfə görən bütün izləyicilərimiz, hamınızın yel çərşəmbənizi təbrik edirik. Yel babanı çağıra-çağıra gəldi. Onsuz da Bakımız küləklər şəhəridir. Zatən. Ona görə də bax, elə bu yel gəlsin bütün qəmi, kədəri, nə bilim, mikrobları, virusları, hər şeyi sovursun, aparsın. Gözəl bahar gəlsin, Novruz gəlsin, hər tərəf al-əlvan çiçəklənsin, xoşbəxt günlər bizə yaxın olsun. Əlbəttə, hər zaman, bax, Azərbaycan torpağı, bax, bərəkətlidir, ruzuludur və bu daimi olsun. Ən önəmlisi budur. Amin. Bəli, yer çərşəmbəsini qeyd edirik, əziz tamaşaçılarımız. Bildiyiniz kimi, hər çərşəmbə özəl olaraq həmin günə uyğun qonaqlar dəvət edirik. O, belə deyək, çərşəmbənin adət ənənələrini biz xatırlayırıq, danışırıq, bilmədiklərimizi öyrənirik, sizə çatdırırıq. Və bugün də biz yer çərşəmbəsini qeyd edəcəyik və qonaqlarımızla bərabər yer çərşəmbəsində nələr etmək faydalıdır, adət ənənəmizə görə bizim dədə-babalarımız hansı fəaliyyətləri göstəriblər, ümumiyyətlə, nəyə faydası var bu yer çərşəmbəsində, bütün bunları öyrənib sizə çatdırmağa çalışacaq. Diqqətiniz bizdə olsun. Və eyni zamanda onu da qeyd edəyim ki, mənə bir nəfər bu kəlağayını hədiyə edib, əsl çox-çox qədimi bir kəlağaydı, yəni haradasa 20-ci əsrin əvvəllərinə təsadüf edir. Bu mənim üçün çox doğmadı və gözəl bir gündə, bax, belə bir gündə sizin görüşünüzə mən kəlağayından gəlmişəm, Farizlə mahnısı ilə. Bir salamlayaq da mahnı ilə. Hamınız televizorun səsini qaldırın. Durun, rəqs edin bizimlə bərabər. Gününüz xoş başlasın. Bizlə başlayırsa 100% xoş olacaq. Odur ki, gəlsin, odlansın eşq. Ətirlər qarışsın,
Hisler danışsın. Bakışınla kalbim eşkten alışıp yansın. Bu sevgi dastanı dünyaya yayılsın. Hamı bizim sevgimizden danışsın. Zamanı biz alak geçer. Gece yaman uzun gece. Beni senle gören tek aydı o da gizlince. Hissedilir bana hiç ama dayanmadan doymadan. Yakın ol tohumum sana bu gece sessizce. Odlansın aşk, hisler havalansın. Bir an zaman dayansın, duygular havalansın. Odlansın aşk, hisler havalansın. Bir an zaman dayansın, ihtirastan her yan alışıp yansın. Etirler karışsın, hisler danışsın. Bakışınla kalbim eşkten alışıp yansın. Bu sevgi dastanı dünyaya yayılsın. Hamı bizim sevgimizden danışsın. Zamanı biz alak geçer. Gece yaman uzun gece. Beni senle gören tek aydı o da gizlince. Hissedilir bana hiç ama dayanmadan doymadan. Yakın ol tohumum sana bu gece sessizce. Odlansın aşk, hisler havalansın. Bir an zaman dayansın, duygular havalansın. Odlansın aşk, hisler havalansın. Bir an zaman dayansın, ihtirastan her yan alışıp yansın. Bir an zaman dayansın, duygular havalansın. Odlansın aşk, hisler havalansın. Bir an zaman dayansın, ihtirastan her yan alışıp yansın. Bravo, bravo. Teşekkürler. Necəsiz? Deyək bir daha. Bəli. Mən elə gəlir ki, artıq yaxşı olmalıdır hər şey. Əlbəttə. Hətta nə qədər necə rəqs elədimsə, bax qulaqcığım da düşdü və xəyalənə eşidə bilmirəm. Bəli, əziz tamaşaçılar, söz verdiyimiz kimi bu gün də sizin üçün maraqlı, məlumatlı, gözəl bir efir təqdim eləyəcək. Elə vaxt itirmədən çağıraq ilk qonağımızı. Öncə Səbrə xanımı dəvət edirəm. Elə onu demək istəyirəm məndə. Bəs burada əl işlərimiz var bu qədər qəşəng. Bu gözəllikləri bu studiyaya da yaradan gözəl xanım, əl işləri gözəl, özü gözəl. Baxın hələ. Gözəl bir Azərbaycan xanımı. Bəli. Və bu millilikləri yaradan gözəl bir xanım. Necə olmalıdır? Sabahınız xeyirli uğurlu olsun. Yer çərşəbbəniz mübarək olsun Səbrə xanım. Necəsiz? Sağ olun. Sabahınız xeyir olsun, əziz xalqım. Biz gəlib çıxdıq yer çərşəbbəsinə. Şıltaq Bakı təbiəti elədi ki, küləkli bir şəhərdir bizim Bakı şəhərimiz. Və insanlar da sizin oxuduğunuz o şehirdəki bayatıda, ay el baba, ay el baba, gəl bizə kömək elə. Ona görə bir təbiətin şıltaqlarını dilə tutmaq üçün insanlar elə bir mahnılar, elə bir bayatılar oxuyub, qorxa çalırdılar, bayram eləyirdilər ki, təbiət də bizə o
ədalətli olsun. Bizim elə bir külək elədi ki, biraz gəlib şıltaqlıq eləyəndə bizi narahat eləyir. Ancaq külək olmasa, təbiət elə bir yatar. Külək hər bir təbiətin oyanışı deməkdir. Külək buludları o şəhərdən o şəhərə, oradan ora gətirir, yağış gətirir və oradan lazım olan bir dünyanı fırladan dünyanı hərəkətə gətirən küləkdir. Bəli, düzdür. Bu bayram xoş gəlib yel çərşənbəmizə. Bizə xoş gəlib elimizə, obamıza. Novruz bəli, gətirsin. Əvvəl gələn çərşənbələr bizə xeyri bərəkətli günlər gətirir. Öz çərşənbələri. Onda belə başa düşək ki, yel çərşənbəsində deməli küləklər əsəcək və külək də özü ilə buludları gətirəcək və yağışlar başlayacaq. Yaz yağışları başlayacaq. Yaz yağışları. Yaz yağışı bərəkət deməkdir. O istənilənlər səpilir və s. və onlar başlayır cücərməyə. Mən də bir şey deyim də, Səbirə xanım, eyni zamanda görün özünün bir əl işləri, bunlar ayrı, amma görün nələr bişiribdir və ondan bizim üçün də gətirib, bizim payımızı da gətirib, Kanal S-in payını gətirib və ondan da bir neçəsini bura qoydum ki, bax, baxın, amma bu... Gəlin, siz məlumat verin, bu yəqin ki, qozlu, nədir bu? Piroqdur. Qozlu piroq, bu isə paxlava. Bu isə paxlavaya bənzir, amma paxlava deyil. Bilirsiniz necədir? Mən elə izah edeyim ki, məsələn, biz bayram qabağı çoxlu iş yerimiz olur da. Mən həm dedik ki, işlə məşğul olduğuma görə ona da vaxt ayırıram. Ancaq zaman az olduğuna görə, mən elə bayrama qədər hər çərşənbədə biz plov dərinliyir, şirniyyatlar mütləq bizim stolumuzda olmalıdır. Mən belə bir paxlava, şirniyyat hər dəfə müəyyənləşdirirəm ki, asan bir şey olsun, ancaq süfrəmiz bol olsun. Məsələn, biz süfrələrimizi bol eləməliyik ki, orada gələn elə bir ki, mələklər deyirlər, süfrə başına gəlir, ocaq başına gəlir. Bizim süfrəmizdə mütləq şirniyyatlar olmalıdır, duzlu yeməklər olmalıdır ki, Allah-u Teala da ora bərəkətini əsirgəməsin. Mən ona görə o paxlavanı yarım saatlıq bir paxlava resepti ilə hazırlayıram. Biz bunu mütləq xanımlarla paylaşmalıyıq. Əziz xanımlar, yarım saatlıq paxlava resepti paylaşırıq sizlə. Buyurun. Mən, məsələn, o döymə xəmirdən hazırlanır. 5 stəkan undur, 4 stəkan yarım belə. Təqribi mən ümumiyyətlə dikdiyim paltarlarda 3 ölçüsüz eləyirəm. Məsələn, mətbəxtdə də gözə yarı işləyirəm. Bu neçə nəfərliyi olacaq, məsələn, bir sini də olacaq, yoxsa? Bir sini, mən bir tofqaya qoyan bir sini reseptini deyirəm. 4 stəkan yarım, 5 stəkan arası un götürürük və ona 200 qram da yağ qoyuram. Döymə xəmir hazırlayıram. Necə yağ olacaq? Bu ərinmiş, yoxsa ərinməmiş kərə yağı? Ərinməmiş kərə yağı. Və o tərəfdə də mən 4 dənə yumurtanı qırıram, sarısından ağını ayırıram. Ağını ayırıram. Sonra bir stəkanda, bir stəkan yarım haradasa qatıq götürürəm. Qatıq da götürürəm, onun içinə bir kabartma tozu dökürəm. Orada o qalxır. Köpürdə eləyib. O 4 dənə yumurtanın elə bir sarısını biz qadınlar həmişə qənaətçi oluruq da. İndi də biraz çətinlikdir deyənə. Biraz mən o paxlamanın üstünə çəkmək üçün ayrı qoyursunuz. Bir damcı qoyuram elə bir o kəsanın dibində. O 4 dənə yumurtaya yaxında, 3 yumurta yarımı da o qapartma tozundan qatığın içərisinə əlavə eləyirəm. Ağını əlavə eləyir, yoxsa sarısını? Yox, sarısını. Sarısını. Əlavə eləyirəm, onu qatıma qarışdırıram. Belə bir ki, köpüşmüş bir maya alınır. Onu mən o 4 stəkan yarım unun üzərinə əlavə eləyirəm. Belə normalda bir xəmir alınır. Sonra vanil və s. şəkər tozu nəsə qatılır? Yox, ora heç nə əlavə eləyirəm. Bir çimdik gözə yarı belə duz səpirəm. Duz bərəkətdən. Bərəkətinə görə. Biz şəkər buraya da duz qatırıq. Ona qatıram, o xəmir artıq, onu mən qoyuram soyducuya. Yarım saat, belə bir yarım saat, 10 dəqiqə, belə bərkimiş bir formada olsa bəsdir. Baxı, mən bu yanda içdim var axı, bir stəkan yarım, elə bir iki stəkana yaxın çəkilmiş ya da doğranmış qoz ələb. Mən onu doğramışam. Hiss elədi, o çəkməmişəm. Kişmiş də əlavə eləyə bilərik bir oruç, belə ağız dadı üçün, o da dadlı olur. Onu həminki sarı yumurtanın sarısı olur. Yumurta sarı getdi xəmirə. Ağı qalıb da, bizdə ağı qalıb. O ağını da, o 2 stəkanı əzdiyim qoz, bir də ona 2 stəkan yarım da şəkər qatıram. O yumurtanın ağını da ona qatıram. O da elə bir ki, bərkimiş bir formada bir kütlə yaranır. Onu iki yerə bölürəm. Xəmirlərimi də üç yerə bölmüşəm.
üç hissə. Hə, aşağı, orta. Götürürəm, bizə yayıram bir xəmiri, qoyuram yağlanmış o tovqa hissinin içinə. Sonra ikinci xəmirdə yayıram. O iki yerə böldüyüm qoz ləpəsi vardı. O, onu araya və qat-qat. Üç hissə, elə bir iki hissəyə qat, üçüncü hissəni isə üst hissə eləyirəm. Orada üstünü o yumurtanın sarısı ilə qıraqda qoyduğumuz bazıca. Çəkirsiniz. Çəkirəm onun üstünə. Sonra da paxlava formasına kəsirəm. Məsələn, bir laya fındıq qoyuram, bir laya qoz qoyuram, bir laya badam qoyuram. Hə də əlinizdə olanlar. Məsələn, süreyə düzəndə deyə bilirsən ki, bir pors badamdan eləmizən, bir pors genişləyə bilirəm. Ekonomlu xanımlar üçündür bu. O da orada, həm də mən onu məsələn bəzən görürsünüz ki, o xəmirlə o qaymağı da qatıram. O qaymağı da qatanda çox keyfiyyətli olur. Gözəl ağızda belə dad verən, ovuntulu, yüp yumuşaq, rahat bir paxlava. Artıq buna əlavə şərbət və s. Yox, şərbət qatsaq, çəkir özünü. Elə bir ki, rezin kimi olur. Qəti heç nə ona qatmaq lazım deyil. Birazdan dadına baxacam mütləq. Yarım saatə hazır olur. Mən qonağım gələndə artıq elə bilir ki, mən bunu axşamdan ya dünəndən pişirib hazır qoymuşam. Bugün nə iş görəcəyik? Bugün... Mən yenə də, məsələn, çantalar hazırlamışam, yeni çantalar hazırlamışam. Çox gözəl gənclər üçün. O çantalar da doğrudan da gənclərin bütün geyimlərinə uyğun olan, dəb formasında olan, həm də bizim bu dəqiqə, məsələn, folklorumuza yüksək dəyər verən insanlar var. Bu, məsələn, mənim kimi... Hətta bu cinslə də geymək olur, ona istənilən şeydə geymək olur. Və burada hətta belə çantalar da var və bu çantalar da... Və rəng bərəngdir. Kim hansı rəng istəsə? Kəlağaylı çantalar da var. Bəh, bəh, bura baxıya, sən buna baxıya. Çox qəşəngdilər, əzizlər. Onları kəlağaydan hazırlamışam mən, buto formasındadır. Hə, bu ilə kəlağayın özüdür. Bizim elə bir ki, bu 8 Mart Qadınlar Bayramı keçdi. Mən bütün xanımları keçmiş bayramımız münasibəti ilə təbrik edəm. Bizi də, sizi görməmişəm də, elə bir 8 Mart Qadınlar Bayramı münasibəti ilə mən sizi təbrik edirəm. Can, mən də sizi təbrik edirəm, əzizim. Allah sizə can sağlığı versin. Çox sağ olun. Həmişə ucalarda olarsanız və o çantanı ürəyin sansını istəyirsə, hədiyə götürə bilərsiniz. Belə də var. Allah Allah, mən bu aksesuarların xəstəsi. Haradan bilirlər ki, mən bu aksesuarların xəstəsiyəm. Təşəkkür edirəm. Sevə-sevə. Bu hədiyəni sevə-sevə. Elə bunu götürərəm məncə. Yəni ki, hər şeylə gedir. Təşəkkür edirəm. Mən sevginin xəstəsiyəm. Bəli. Amma hələliyi mən bunu göstərmək üçün qoyuram burada. Hər dərdə dərman olsam da, onun xəstəsiyəm. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər Dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər Dəmi reklamlardan sonra davam edir. Onlardan mutaki hazırlayacaq. Xırman zamanı, taxılın döyülməsi zamanı o sovrularkən yenə də küləyin köməyinə ehtiyac var idi. İndi deyəcək, heyf mənim əziyyətimdən. Bəzək vurmağa yer yoxdur Şəkərbanın üstündə. Özüm çalışıram ki, hər yerdə canlı oxuyum. Öz şagirdləriniz də var. Təbii ki. Ay Allah, bir bunu. Siz hörmətli tamaşaçılar. Ürəkdən dinəm. Ürəkdən dinəm də ona görə. Mikrofon dözmür. Çox gözəl. Həqiqətən də hər kəs bu işlərin hamısını bilməlidir. Demirik ki, onu eləyin. Sadəcə bilməyimiz daha gözəldir, elə deyilmi? Heç onu bəyəndiyi bir adım çək. Yox, hamısını bəyənirəm. Düşmənçilik elədiyim bir insanlar da yoxdur. Hamısına xətirim çox istəyirəm. Bir dəqiqə, bir dəqiqə. Düşmənçilik elədiyin yoxdur. Bu yaxınlarda elə bil ki, axı qarşıma çıxdı sənin bir odda alovlu çıxışın. Sabahınız xeyir. Sabahınız xeyir. Necəsiniz? Elmira xanım bizimlə bərabərdir. Elmira xanım. Necəsiniz Elmira xanım? Bu nə gözəllik. Sabahınız xeyir. Bu bayram günündə. Elmira xanım keçən dəfə bizi ləşəklərlə qarşılamışdı. Bu dəfə gül dəstəsilə. Nə gözəldir. Bunlar nə gözəllikdir belə. Yel çərşənbəniz mübarək olsun. Bunları sizə hədiyə göndərirlər. Vay, nə gözəl. Təşəkkürlər. Ay, nə gözəl. Oy, təşəkkürlər.
Mayıs'ın Şirniyat evinə və əməkdaşlarına buradan salamlar göndəririk. Çərşənbəniz mübarək olsun. Bəli. Xeyirli, bərəkətli bayramlar hər birinizə və təşəkkür edirik diqqətinizə görə. Bəli, diqqətinizə görə təşəkkür edirəm. Bax bu belə bu şirniyyatlara görə, bu gözəl gülə görə. Xanım nə sevir ki? Elə deyil. Təşəkkür edirəm əzizlərim. Minnətdaram sizə. Var olasınız. Və nə gözəl ki, Elmira xanım kimi sizin əməkdaşınız var. Bəli, Elmira xanım, o keçən dəfə hazırladığınız o nə idi onun adı? Musa idi, nə idi? O muslar necə qəşəng idi, necə dadlı idi. Bu gün nə olacaq? Çox qəşəng. Mənə maraqlıdır. Bu gün elə eləyin ki, yəni biz yəni kökəlməyək də. Sizin şirniyyatlarınız adam yedikcə yemək istəyir. Çox dadlı olur həqiqətən. Burada nə var belə? Bu içdi. Bu içliklərdir, qozdur. Qoz, şəkər tozu. Şəkərdir, tozu ilə. Burada da qovrulmuş fındıqdır. Buna şəkər tozu əlavə eləyəcək, vanil əlavə eləyəcək. Həm də ki, vanil qatılıb buna. Qatılıb. Hə, vanil qatılıb da ona. Və burada yumurta var, yağ var, xama var. Təbii ki, undu. Və hətta belə bəzəklər üçün də belə bir özəllik də var. Onlar yeməlidir, yumru dairələr. Deməli, qozun içinə qatılıb, qoz çəkilməyib onu, bunlar isə qırılmış qozlar. Onlardan mutaki hazırlayacaq. Aha, nə hazırlayacaq? Mutaki. Mutaki nədir? Bizim Azərbaycanda bürmə, rulet kimi bir şey. Deməli, içində var bunun qoz, şəkər tozu, hil və vanil. Vanil. Onlar biraz iri olur. Bundan da şəkər bura hazırlayacaq. Bugün çərşənbə bayramı. Bugün çərşənbədir də. Nə gözəl. Qəşəng. Və nədən başlayırsan? Bəziyə bilirsən, Sayqa. Mən ancaq birinci sıra əla gedir. Bu uç hissələr ki, ucu balaca qalır. Oralar bir də görsən ki, belə-belə eləyir. Yaxşı, başlayaq. Bizə nəyə nə qədər un lazım olacaq və s. deyə bilərsiniz, xanımlarımız da qoy qeydiyyatlarını aparsınlar. Necə idi birinci şirniyyatımız? Mutaki. Mutaki. Mutaki elə şəkər buraxəminlə bənziyir biraz. Ona süt də əlavə edirik də. Amma bu günlərə mən şəkər bura xəmirini döymə xəmirdən hazırlayacam. Döymə xəmir nədir? Biraz bundan öncə dediyi Səlimə xanım döymə xəmir. Onun içində yəni maya olmayacaq. Un, bir də yağ. Undur, yağdır, xamadır, yumurtanın sarısıdır. Duz, biraz da şəkər tozu. Bəli. Burada bu yağdır, bildiyim qədər ilə. Kərə yağı. Hə, bu kərə yağıdır. Tamam, buyurun. Biz hazırlayaq. Aha, buyurun, hazırlayın, danışa bilərsiniz bu arada. Nə iş görəcəksiniz? İndi biz başlamışıq. Bundan böyükü var, qab. İstəyirsiniz, verim? Yox, bu rahatdır. Rahatdır, hə, tamam. Biz şirniyyatımızın xəbirini hazırlamağa başlayırıq, əziz xanımlar. Siz də götürün kağız qələmlərinizi. Çünki çərşənbə günüdür bugün. Səhər-səhərdir, gün boyu artıq siz bu şirniyyatı bişirə bilərsiniz. Əgər hələ də bişirməmişsinizsə, və yaxud da ki, bundan sonra da yenə çərşənbəmiz olacaq, ilaxır çərşənbəmiz və sonra da Novruz axşamları gələcək. Həmin günlərdə yaxınlarınızla, ailə üzvlərinizlə bərabər nuş eləyə bilərsiniz. Xüsusən də bu Novruz şirniyyatlarını, mən ümumiyyətlə çay çox sevirəm deyə. Çay ilə içəndə xüsusi bir ləzzət alıram bu şirniyyatları. Mən amma nəsə çox belə gəlməyiləndir. Gəlməsə, nə qədər şirniyyat olsa da birinə əlimi vura bilmirəm. Amma bir də görsən ki, gözüm axtarır, istəyirəm. Hə, o var. Göz lazımdır. Hə. Şəkər. Hə, duz. Duz mən indi sizin üçün təşkil edeyim. Biz duz gətirmədiyim üçün. Deməli, yarım kilodur burada. Bəli, bəli. Burada yarım kilo undur. Bəli, burada əlavə olunacaq. Buyurun. İndi duz qatırıq. Duz halallıq üçün qatırıq. Həm də həm halallıq üçün, həm də duz dad qatır. Yəni, bütün qatacağımız bu nə varsa onun dadını üzə çıxaran bir məhsuldur duz. Ona görə də duzsuz olanda deyirlər ki, şit alınır da. Yəni, o qədər də o istənilən ləzzəti almaq olmur. Və gördüyünüz kimi, bir çay qaşığı qədər də şəkər tozu təxminən. Dolu yox, tam dolmamış çay qaşığı. Şəkər tozu duzun üzərinə əlavə elədik və bu nədir? İstənilən bir xama. Bu xama. İstənilən bir xama. Və xamanı bir qaşıq, iki qaşıq. Biz belə o qədər ki, təbii ki, biz əlimizəyirik. Gözə yarısınız, xanımlarınız
axırı görsünler və yağdan əlavə edirik. Yağ 175 qram zot belə də. Çünki 350 qramdır ona görə. Təxminən 175 qram yağ əlavə edirik və yumurtanın sarısını. Bir yumurta sarısı. İki. İki yumurtanın sarısını əlavə edəcəyik indi. Sonra və bu arada qeyd eləmək istəyirəm, demək istəyirəm ki, hörmətli tamaşaçılar, hər birinizin süfrələriniz ruzulu, bərəkətli olsun. Əlbəttə, hər evdə ola bilmir ki, belə böyük məbləğdə nə bilim, bu qoğal, şəkər bura, paxlavalar bişirilsin çeşid-çeşid. Amma ən azı qoxusu çıxmaq üçün, indi elə deyirlər də, bir azacıq qoxusu çıxmaq üçün balaca bir şeydə nəsə bişirə bilsəz, buna da min şükür deyək. Amma hər birinizin evini çeşid-çeşid yeməklərlə, süfrələrlə dolu görmək istəyirik və bunu da arzu edirik hər birinizə. Və burada da gördüyünüz kimi artıq Elmirə xanım xəmiri hazırlayır. Yəni, şəkər buranın xəmiridir bu. Bəli, bəli. Bu şəkər bura xəmirdən bundan da istifadə edə biləcəyik də, hə? Bəli, bəli, eləyə biləcəyik, amma o xəmirə biraz, bəli, ona biraz da süt qatabilərik. Bu mutakin Azərbaycan dilində adı yoxdur, mutakin qaribə deyilir. Bükmə deyilir onlar, bükmə deyirlər. Bükmə də deyirlər, rulet də deyirlər. Əsasən, mənim yadımda... O balaca-balaca rulet kimi olur, sarı rəngdə, hə, odur? Mən deyim də sənə, deməli, biz uşaq olanda... Burada qonşularımız yığılırdı bugün sizdə, sabahsı gedirdik digər qonşuya bu Novruz bu şirniyyatları hazırlamaq üçün və sondakı şəkər buradan ki qalmırdı artıq xəmir, üzərinə xama qatırdı, yoxsa qatır, nəsə qatırdılar və ondan artıq içlikdən qalanda, xəmirdən qalanda ona rulet hazırlayırdı, ona biz rulet deyirdik, qələm deyirdik. Bəli, bəli. Təbii ki, hər bir şeyin tərkibini dəyişib başqa bir şey eləmək üçün ona nəyəsə ya əlavə edirsən, ya nəyəsə. Siz məsələn, mutaki hazırlamaq üçün onu nəsə dəyişəcəksiniz? Bir az da süt qatacaq. Yəni, bir az yumuşaq olmalıdır. Açılmaq üçün ki, səliqəl asılsın. Əsasən, deyirəm də, məsələn, onun xəmirindən qalanda ondan hazırlamaq olur. Biz deməli, bir qaşıq qədər Yenə də xama əlavə elədik. Bizdə burada tərəzi olmadığı üçün. Bəli. Ona görə biz bunu, yəni evdə də... Bəli, 6 qaşıq yarım eləmişdik, 3 qaşıq yarım xama qaşıq. Bəli, evdə də, yəni ki, belənçik baxa-baxa, yəni ki, bir var ki, birdən-birə hamısını əlavə edəsən, boşala xəmir. Bir də var ki, baxırsınız yavaş-yavaş, asla-asla. Amma tərəzi olsa çox yaxşıdır ki, tərəzi ilə... Mətbəximizə bizim tərəzi olmalıdır. A, dəyə tərəzi oldu. Mənə dedilər, yox. Ha, deyə orada tərəzi. Amma da keçdə, eybi o. Eybi o deyirik də, gözə yarı. Gözə yarı. Biz eləyirik, bəli. Amma tərəzimiz var yəni orada var. Bəli, bəli. Bizim mətbəxtdə yox deyilə biləcək bir şey yoxdur. Hər şey var. Və bu xəmir nə qədər qalmalıdır özünə tutsun? İndi mən bunu yoğuracam. Siz orada verilişinizi aparınca mən bunu öz şeyini gətirəcəm. Yəni, kündəliyəcəm, açacam. Tamam. İndi yoğuran kimi kündəliyəcəksiniz, açacaqsınız. Sonra nə yiyəcəksiniz? Bəli, bəli. Biz bunu içliyin əlavə edib, peçi sobanı qızdıracaq və sobada təzədən... Yəni, bu xəmir belə deyək, gözləməlidir, yoxsa necə? Xeyr, yəni ki, biraz da özünü tutmalıdır, biraz. Çox deyil. Ona görə də mənə elə gəlir ki, biz Elmirə xanımı, yəni ki, məsələn, elə adam var ki, deyir ki, mətbəxtə işləyəndə yanımda adamları sevmirəm. Elə də ola bilir də. Bizim qonağımız var. Bəlkə qonağımızı dəvət edək. Bəli. Yer çərşənbəsi ilə bağlı çox maraqlı məlumatlar çatdıracaq sizə birazdan, əziz tamaşaçılar. Baxaq görək, tariximizdə, elimizdə, obamızda, yurdumuzda hansı adət-ənənələr həyata keçirilib. Folklorşünas qonağımız olacaq bizimlə bərabər. Odur ki, diqqətlə bizimizi izləməyə davam edin. Bəli, çünki sizə maraqlı məlumat vermək üçün biz gözəl bir xanımı, etnograf Kəmali xanımı dəvət eləmişik. İndi yaxınlaşacaq, gəlir, hazırlaşır və o gələnə qədərsə... Deməli, bizim hələ ki elə bu xəmir yoğurma periodumuz var. Bəli, bəli, bəli. O zaman siz xəmir yoğurmağa davam edin. Biz Səbirə xanımla bir qədər söhbətimizi
davam etdirək və baxaq görək onun işləri hansı yerdədir. Hə. Rəqs paltarları görürük burada. Bu əslində rəqs paltarları deyil, milli geyimlərimizdir. Sadəcə olaraq balacalar üçün. Gəl göstərək tamaşaçılara. Aha. Sən qızlar üçün olan geyimi götür, mən də oğlanlar üçün olan geyimi götürüm. Bax belə. Əziz valideynlər, siz də övladlarınız üçün belə gözəl geyimlər hazırlatmaq istəyirsinizsə, Səbirə xanıma müraciət edə bilərsiniz. Gördüyünüz kimi çox gözəldir və əl işidir. Əla, tam sənlikdir. Tam mənlikdir, lap milli oldu be. Gərək onu taxıb bax, çox gözəldilər. Bu da mənim geyimimlə uyğun deyə əslində, papaq saçı olmaz mənə indi. Olmaz. Amma görün nə gözəldir. İndi artıq bilirsiniz də, gözəl bir adət ənənə halını alıb ki, kimin balaca qızları var, oğlanları var. Bu balacaları bu milli geyimləri giyindirirlər və onlarla Novruz fotosessiyaları edirlər. Bəli. Çox gözəl alınır. Əladır. Bunu geyindirirsən, gəlirsən içəri şəhərə, uşağın əlindən tutub. Sonra gəzirsən küçələrdə qəşəng, şəkillər çəkdirirsən. Mən bugün bu Qız qalasının yanında, qarşısında. Bilirsinizmi? Bu geyimlər bizi milli adət ənənələrimizi yaşadır. Bəli. Sən düzdür, bizə şəhərə çıxırlar, ancaq ki, bu bir uşaq əgər elə bir formada çıxırsa, hamının diqqətini özünə cəlb eləyir. Bu Novruz bayramı bizim folklorumuzu inkişaf elətdirir də. Əgərsə biz onu bu gün dəyər veririksə, bu bayramı yaşadırıq. Əgərsə məsələn dəyər vermiriksə, həqiqətən də itib batır. Hər bir xalq öz mədəniyyəti ilə qalır. Məsələn, qurumlar var bu dəqiqə. Məsələn, mən bir neçə qurumla işləyirəm. Məsələn, elə bir Abşeron mədəniyyət evinə işləyirəm, sonra Amis deyilən Azərbaycan milli irsimizi qoruyan, məsələn, xanım var, Aytan xanım. Məsələn, o milli paltarlarımızı, məsələn, mən sənətkarım, mən axı satışını elə bilmirəm onu. Məsələn, onlar onun satışını eləyir və bizim dövlətimizə, xalqımıza, məsələn, qonaq gələn milli turistlər, turistə milli geyimlərimizi öz Məsələn, biz hansısa bir xarici yerə gedəndə, necə onların məsələn adət ənənəsinə uyğun olan bir əşyanı gətiririk, öz sevdiyimiz insana hədiyə veririk. Onlar da bizim nə aparmalıdır. Bugün məsələn, biz gecə gündüz çalışırıq sənətkarlar ki, bu milli adət ənənələrimizi qoruyaq. Şəxsən mən, ancaq əgər bunu mən də eləməsəm, siz də eləməsəniz, siz də bunu təbliğ eləməsiniz, bəs kim eləyəcək? Xalq odur ki, öz milli adət ənənəsini, folklorunuzu uzun illər, nəsillərdən nəsillərə ötürsün. Məsələn, mən buna görə də həqiqətən bizə kömək eləyən, dayaq olan milli dövlət orqanlarına, məsələn, Milli Mədəniyyət Nazirliyimizə və onun ətrafında birləşmiş, məsələn, qeyri-dövlət təşkilatları var. Onlar da, məsələn, kömək eləyəndə həqiqətən biz sənətkarlar gecə-gündüz çalışmağa həvəslənirik. Elə bir bizə bu bir stimulu verir. Yorulmursan, ancaq hazırladığın şey əlində qalsa, məsələn, onu sənə maliyyə cəhətdən və zövq verməsə, bir insana, məsələn, onun əyninə geyinəndə, doğrudan həvəsin soyuyur. Və mənə elə gəlir ki, tam məqamıdır ki, Kəmalə xanım İslamzadəni, folklorşunas, onu dəvət edək, çünki çox maraqlı söhbətlər olacaq. Tarixini bilməyənin gələcəyi olmaz. Ona görə də tariximizi, mədəniyyətimizi, adət ənənələrimizi gəlin bərabər xatırlayaq, tanıyaq vətəndaq. Odur ki, folklorşunas Kəmalə xanım İslamzadəni biz qarşılayaq. Bəli, sən qarşılaq. Kəmalə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir. Yer çərşənbəniz mübarək olsun. Buyurun, xoş gəlmişsiniz. Gəlin, əyləşin. Bayramınız mübarək. Buyurun, əyləşin. Sağ olun, sizinlə birlikdə. Necəsiz? Sağ olun. Siz necəsiz? Biz bayram əhvalındayıq, yaxşıyıq, gördünüz kimi. Çox gözəl. Biz də həmçinin. Çox gözəl. Milli adət ənənələrimizi xatırlamağa çalışırıq. Yer çərşənbəsini qeyd edirik və istəyərdik ki, sizin sayənizdə bu çərşənbənin əhəmiyyətindən, hansı adət ənənələrimizin gerçəkləşdiyindən, tariximizdən bir qədər xatırlayaq və tamaşaçılarımıza xatırladaq. SAB ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. SAB ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Xırman zamanı, taxılın döyülməsi zamanı o sovrularkən yenə də küləyin köməyinə ehtiyac var idi. İndi deyəcək,
Heyf, mənim əziyyətimdən. Bəzək vurmağa yer yoxdur Şəkərbağın üstündə. Özüm çalışıram ki, hər yerdə canlı oxuyum. Öz şagirdləriniz də var. Təbii ki. Ay Allah, bir bunu... Siz hörmətli tamaşaçılar. Ürəkdən dinəm. Ürəkdən dinəm də ona görə. Mikrofon dözmür. Çox gözəl. Həqiqətən də hər kəs bu işlərin hamısını bilməlidir. Demirik ki, onu eləyin. Sadəcə bilməyimiz daha gözəldir, elə deyilmi? Heç onu bəyəndiyi bir adım çək. Yox, hamısını bəyənirəm. Düşmənçilik elədiyim bir insanlar da yoxdur. Hamısını xətirin çox istəyirəm. Bir dəqiqə, bir dəqiqə. Düşmənçilik elədiyin yoxdur. Bu yaxınlarda elə bil ki, axı qarşıma çıxdı sənin bir odda alovlu çıxışın. Əvvəla, fürsətdən istifadə edib bütün tamaşaçılarımızı, xalqımızı Yer Çərşənbəsi münasibəti ilə təbrik eləmək istəyirəm. Yer Çərşənbəsi xalq arasında müxtəlif adlarla tanınır. Yerli Çərşənbə, Badi Çərşənbə, Küləkli Çərşənbə, Külək Oyadan Çərşənbə və s. Külək insanların həyatında böyük əhəmiyyətə malik olur. Ta qədimdən, məsələn, bilirik ki, meyvə ağaclarının çiçəklərini tozlandıran küləkdir. Yel dəyirmanlarını hərlədən küləkdir. Su hövzələrinin ətrafında yaşayan xalqlar ki var, gəmiçiliklə, balıqçılıqla məşğul olan xalqlar, onlar üçün küləyin hansı istiqamətə əsməsi çox böyük əhəmiyyət daşıyırdı. Bundan başqa, məsələn, ilin başqa vaxtlarında da yellə bağlı mərasimlər keçirilirdi. Xırman zamanı, taxılın döyülməsi zamanı o sovrularkən yenə də küləyin köməyinə ehtiyac var idi. Odur ki, insanlar küləyi bir tanrı kimi təsəvvür etmişlər. Külək hamisini Yel Baba adlandırmışlar. Onu antropomorflaşdırmış, yəni şəxsləndirmiş, insan görkəmində təsəvvür etmişlər. Onunla manipulyasiya etməkdən ötürü, onu istəklərinə uyğun bəli, istifadə eləməkdən ötürü müxtəlif mərasimlər keçirmişlər, onun şəninə nəğmələr, rəqslər ifa eləmişlər. Siz gəlməmişdən qabaq, biz verilişə başlayanda Sayqa xanımla bərabər Yel Babanı çağırdıq. Yel Baba, Yel Baba, qurban sənə, qurban sənə, gəl baba, taxılımız yerdə qaldı, yaxamız əldə qaldı. Bu başqasıdır. Ay Yel Baba, Yel Baba, tez gəl baba, gəl baba. Xırmanım, nə tərifdi? Bu, necə unutduq? Necə unutduq biz? Sovur bizim xırmanı. Bəli. Saman doldur, samanı yıx. Sən xatırlat da, niyə xatırlatmışsan? Necə xatırlamıram, bir dəqiqə. Bir dəqiqə. Səhər-səhər əzbəliyib gəlmişik, gel baba şərəfinə. Axı, oyanmışıq əslində axı. Hə, sovur bizim xırmanı, altına yığ samanı. Dən dağılsın, dağ olsun, yel babamız sağ olsun. Məsələ burasındadır ki, xırman zamanı taxılı ki döyürlər. Orada buğdanın o kəpəyi, qabığı çıxır döyülən zaman. Sonra onu küləkdə sovururlar, o kəpəy aralanır buğdadan. Bu şəkildə külək bu işdə kömək eləyir insanlara. Qeyd edeyim ki, təkcə bizdə deyil. Küləyə belə bir münasibət, bütün xalqların müfiq təfəkküründə küləklə bağlı çox belə fantaziyaları var, onlar da müəyyən obrazlar yaradıblar. Məsələn, əgər biz Yunan mifologiyasına baxsaq, görərik ki, orada Eol deyilən küləkləri idarə edən bir külək Allahı var və o digər cəhətlər ki var, şimal küləyi, cənub küləyi, sonra şərq-qərb küləkləri onların hamısını idarə edir. Məsələn, orada qərb küləyinin adı Zefirdir, sonra şimal küləyinin adı Barey, cənub küləyinin adı Not, sonra orada cənub-şərq küləyi var, Evr. Və çox maraqlıdır ki, məsələn, şimal küləyini onlar ayğır şəklində, at şəklində təsəvvür ediblər. Digər küləkləri qanadlı, uzun saqqallı, uzun saçlı təsəvvür ediblər. Niyə? Çünki yeldə onlar tərpənməlidir. Yelin əlamətləri var da. Sonra, məsələn, Yahudi mifologiyasında onların baş tanrısı olan Yəhva və ya Elohim də deyirlər ona.
O küləyə çevrilib bütün dünyanı dolaşır və nəzarət eləyir bütün hər şeyə. Rus məsələn nağıllarında biz görürük ki, qəhrəman əgər sevgilisini tutaq şər qüvvələr aparıbsa, yaxud hansısa bir ölkəni axtarırsa, o zaman küləklə soraqlaşır, küləkdən onların yerini soruşur. Və ondan sovrulub gedir həmin o qalaya bəli, qızı xilas eləməyə. Bütün nağıllarda var, görürüydü. Bəli. Bu indi mifologiyada. Bundan başqa dini mənbələr var, səma kitabları var. Orada da küləyə bir münasibət izləyirik. Məsələn, İslam dinində əvvəla Məhəmməd Peyğəmbər salavatullah qeyd eləyir ki, külək Allahın insanlara bəxş etdiyi bir neymətdir. Onun həm rəhməti var, həm də əzabı. Külək əsəndə siz ona söyməyin. Onun şərindən Allaha sığının və xeyri də sizə qismət olacaq. Bir də demək istəyir ki, külək Allahın əmrindədir. Eyni zamanda 4 mələkdən biri olan Mikail deməli mələk təbiət qüvvələrini idarə edir. O cümlədən yağış yağdırılması, sonra küləyin əstirilməsi, yaşıllığın bitməsi onun vəzifəsidir. Ona bir vəzifə kimi Allah Taala tərəfindən buyurulmuşdur. Sonra Əhqaf deyəndə deyirlər ki, bəli, Mikail mələkdən istə. Bəli. O gətirər. Sonra Quran-ı Şərifdə Əhqaf surəsi var. Bu qumsal təpələr kimi tərcümə olunur. Həmin surənin 24-cü ayəsində küləyin dağıdıcı, məhvedici gücü barəsində bir əhvalat danışılır. Deyir ki, bir ad deyilən qövm olub, tayfa olub. Bunlar Allaha şərik qoşullarmış, çoxlu günah işlədirlərmiş və o zaman Allah Taala onların yanına Hud peyğəmbəri göndərir ki, onları düz yola çəksin. Amma onlar peyğəmbəri dinləmədikdə Allah Taala onların üzərinə dağıdıcı bir qasırğa göndərir. Sarsar adlanan bir küləy göndərir. Həmin küləy 7 gecə, 8 gün durmadan əsir və ad tayfasını yer üzündən silir. Ümumiyyətlə, bütün stihiyalar, bütün o 4 ünsürün hər biri həm xeyirli olduğu halda, eyni zamanda o cızığından çıxanda, sərhədindən çıxanda çox təhlükəli olur. Hə. Su da elədi, od da elədi, yel də elədi və torpaq da elədi. Torpaq da indi zəlzələ olanda bilirsiniz ki, şəhərləri, kəndləri uda bilir. Suda uda bilir. Sellər gəlir, bəli, dağıdır. Od da yanıb, külə göndərir hər şeyi. Bax, biz indi yer çərşənbəsini qeyd edirik və bilirik ki, hər çərşənbədə məsələn, adət ənənələrimizə görə dədə-babalarımız müxtəlif belə deyə, fəaliyyətlərlə məşğul olublar. Məsələn, su çərşənbəsində, nə bilim, su gətirilmişlər, evləri təmizləməyə başlayılmışlar. Əslində, hər çərşənbədə bu keçərlidir, məncə, bu təmizlik işləri və səhv alandırma işləri. Ay ərzində davam eləyir. Ay ərzində, boz ay ərzində davam eləyir. Torpaq çərşənbəsində mən, məsələn, bildiyim qədər ilə artıq torpaq canlanır deyə, artıq əkin, biçin və s. tarlalar hazırlanır. Bax belə, indi yer çərşənbəsində insanlar qədimdə nə işlə məşğul olurdular? Bu çərşənbəyə özəl olaraq hansı fəaliyyətlə məşğul olurdular? Nəyə hazırlıq görürdülər? Müxtəlif mərasimlər keçirilirdi. Bayram kimi deyirsinizsə əgər. Məsələn, küftübi mərasimi. Küftübi mərasimini nə məqsəddən keçirirdilər? Bilirik ki, yazda qan qaynayan vaxtı və insanlar da gənclərin ailə qurmasını təşviq etməkdən ötürü, onları həvəsləndirməkdən ötürü belə bir mərasim keçirirdilər, küftübi adlanan. Küftübi üçün bir yerləncək asılırdı, mütləq meyvə ağacından, yaşlı bir meyvə ağacından, indi nə üçün olduğunu da anlayacaqsınız. Sonra həmin yerləncəyi həmişə yaşıl bitkilərlə, sonra çiçəklərlə, cürbəcür lentlərlə bəziyərdilər. Qızlar və yaxud qızlar da, oğlanlar da onun üzərinə çıxıb yerlənərdilər. Və yerlənərkən xüsusi mahnılar oxunardı. Bir qız tutaq ki, o biri qızın ayağına, o yerləncəkdəki qızın ayağına çubuqla asta-asta vura-vura deyərdi ki, yaylığı çəhrayı qız, adaxlının adındır, gözləri sürməli qız, adaxlının adındır və bu sonsuz şəkildə davam eləyərdi, ta ki başı hərlənib qız nəhayət ki bəyəndiyi oğlanın adını deyərdi. Və bu burada nə maraqlı. Hə.
Burada bilirsiniz, müəyyən simvolik, üstü örtülü işarələr var. Yəni yeniləncəyin hərəkəti falan, açıqlamaq istəmirəm. Xalq bütün bunları necə deyərlər, nəzərə alırdı, düşünüb, düşünülmüş şəkildə idi. Yəni, nəsil artırılması, gənclərin ailə qurmağa həvəsləndirilməsi bu mərasimin məqsədi idi və ağacın da bar verməsi onların övladlı, oğlu uşaqlı olmasını nəzərdə tuturdu. Onu da qeyd edeyim ki, belə bir rəvayət var. Yer çərşənbəsində Xızır Peyğəmbər yer üzünə enir, öz qardaşı Nəbiyə qırmızı rəngdə almalar verir və deyir ki, bunları ye, ömrün uzun olsun, toxumlarını, tumlarını isə küləklərə verib yer üzünə payla. Məhz bu səbəbdəndir ki, bütün dünyada hansı ölkəni götürsəniz, alma ağacı, alma meyvəsi var, alma cənnət meyvəsi hesab olunur. Seyran gəlir, Seyranı qarşılayaq. Kimdir Seyran? Bizim çox gözəl xanəndələrimizdən biridir. Seyran Əliyev bizimlə bərabərdir. Bəli, Seyran Əliyev. Biz söhbətlərimizi davam edəcəyik Kəmalə xanım əlbəttə ki və qarşılayaq Seyranı. Çünki bu yerdə də bir xanəndə səsi eşidilməlidir də mütləq. Sabahınız xeyirli uğurlu olsun. Yer çərşənbəniz mübarək olsun Seyran bəy. Xoş gəldin Seyran. Sabahın xeyir. Çox sağ olun, var olun. Xalqımın bu gözəl bayramını səmimi qəlbdən təbrik edirəm. Allah daim bizim xalqımızda əmin amanlıq, sülh, gözəl toy, nişan. Allah xalqımıza həmişə belə gözəl günlər nəsib eləsin inşallah. Sağ ol. Sizlər də dəri minnətdarlığımı bildirirəm ki, dəvət etmişsiniz. Çox təşəkkür sağ olun. Təşəkkürlər. Sizdən gözəl bir ifa eşidək, sonra söhbətə davam edərik. Sanki uzadağam mən Elə bil ki, ilk dəfə oturmuş uşağam mən Elə bil ki, ilk dəfə oturmuş uşağam mən Bugün mən bilmirəm ki, nədir güzə, nədir qayaman Sevirəm mən səni canım, gülürəm o qədərim Yeni məcrunu deyirlər mənə çün
seninle görüşmüşem. Axın əziz dost bugün seninle görüşmüşem. Axın əziz dost bugün seninle görüşmüşem. Axın əziz dost bugün seninle görüşmüşem. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. İndi deyəcək. Heyv mənim əziyyətimdən. Bəzək vurmağa yer yoxdur Şəkərbanın üstündə. Özüm çalışıram ki, hər yerdə canlı oxuyum. Öz şagirdləriniz də var. Təbii ki. Ay Allah, bir bunu. Siz hörmətli tamaşaçılar. Ürəkdən dinəm. Ürəkdən dinəm də ona görə. Mikrofon dözmür. Çox gözəl. Həqiqətən də hər kəs bu işlərin hamısını bilməlidir. Demirik ki, onu eləyin. Sadəcə bilməyimiz daha gözəldir, elə deyilmi? Heç onu bəyəndiyin adım çək. Yox, hamısını bəyənirəm. Düşmənçilik elədiyim bir insanlar da yoxdur. Hamısına xətrin çox istəyirəm. Bir dəqiqə, düşmənçilik elədiyin yoxdur. Bu yaxınlarda elə bil ki, axı qarşıma çıxdı sənin bir odda alovlu çıxışın. Çərşənbələri necə keçirdirsə? Yaxşı, şükür Allah'ım. Yaxşı, çox sağ olun. Amma hər halda hər dəfə deyiləndə çərşənbə çox qəribədir ki, indiki halımızı xatırlaya bilmirik nədənsə. Həmişə uşaqlığımızı xatırlayırıq. Çərşənbə deyəndə həmin dəqiqə qızlarla yığılıb fala baxmamız, inanclardır da, o fala baxmaqlarımız, qapı pusmağımız, nə bilim, belə sonra səməni əkəndə ilk olaraq, yox, mən özüm əkəcəm və özüm arzu dilək tutacam deyə. Bax, bütün bunlarla nə isə asasiyasiya olunur. Heç bir zaman deyəndə, hə, yox, pis deyildi. Amma çox qəribədir ki, kimlərinsə hazırladığı, məsələn, ev-ev ki yığılırlar, qonşular, şirniyyatlar hazırlamağı, onları xatırlayırıq. Təəssüflər olsun ki, bu günləri heç bir qonşu yığılıb şirniyyat hazırlamır. Bəlkə rayonlarda qalıb, amma Bakıda qalmayıb. Bəlkə də haradasa bir-iki nəfərdə qalar. Bir-iki məhlələrdə. Çox arzu edərdim ki, həqiqətən bizim bir 20 il öncə siz dediyiniz bütün mehribançılıqlar hətta bir-birinə gedib. Bizdə mənim yadıma gəlir, qonşular gələrdilər, anama kömək edərdilər. Paxlava, şəkər bura, qoval falan. O birisi gündə anam gedərdi. Bax, bir-bir qonşular bir-birinə kömək eləməyə gedərdilər. Gözəl, naz nemətlərdən pişirərdilər. Həqiqətən çox yadıma gəlir. O günlər üçün insan xatırlayanda darıxır çox. Kəmalə xanım, əvvəllər məsələn bu qədər çox şirniyyatların hazırlanması dəbdə idi, yoxsa nə idi? İndi bəlkə insanlar çox şirniyyat yemək istəmirlər deyə artıq qonşular yığışmır, bu şirniyyatları bir yerdə eləmirlər. Yox, bizim o şirniyyatların hamısının mənası var. Əvvəla bilirik ki, Novruz bayramı təbiətlə bağlı bayramdır. Məsələn, digər bayramlardan fərqli olaraq onun dəqiq günü var. Yaz gecə-gündüz bərabərləşməsi anında il təhvil olur və observatoriyadan həmin anı dəqiq deyirlər. Məsələn, bu il 20 mart səhər saat 8-ə 6 dəqiqə 21 saniyə işləmiş. Günəş 21 mart 20 mart 07:06:21. Səhər 8-ə 6 dəqiqə 21 saniyə işləmiş. Günəş cənub yarımkürəsindən şimal yarımkürəsinə keçəcək və bu zaman şimal yarımkürəsində harda ki biz yaşayırıq, yaz girəcək. Amma cənub yarımkürəsində payız daxil olur. Gecə ilə gündüz bərabərləşir. Həmin anda Novruz bayramını biz qeyd edirik. İl təhvil olur. Və astronomik görüşlərlə bağlıdır bu bayram eyni zamanda və şirniyyatlarda da bu öz əksini tapıb. Məsələn, şəkər bura görürsünüz ki, ayparaya oxşuyur, qoğal günəşə, sonra paxlava, ulduzlara, bunların hamısının mənası var.
Onların her birinden pişirirdiler. İndi çok da olmasa müəyyən qədər pişirirdiler. Yox, əvvəl çünkü... çok pişirirdiler. Əvvəl çünkü iməcilik deyilən bir şey vardı. İməci getmək, yəni birlikdə yığılıb nəsə etmək. Hə. Ona iməcilik deyildi, bayaq siz dediyiniz. Məsələdir, bu söz də oradan. Məsələn, vaxtıyla iməciliklər ki, subotnik deyirdilər Sovet dövründə. Mən o sözü başa düşmürüm, niyə iməcilik kimi tərcümə olunur. Sonradan mən elmi rəhbərim olub, rəhmətli Profesor Əziz Cəfərzadə xalq yazıçısı. O bilirsiniz ki, Novruzla bağlı xüsusi belə dərin bilikləri var idi. Hə. Və onun əsərlərində, onun məqalələrində mən iməci getmək, pərilər iməcim olsun belə bir ifadə oxudum. Xalçaçılar deyirlər. Pərilər iməcim olsun, pərilər köməkçim olsun yəni. Birlikdə bir yerdə o xalça axı uzun zamana başa gəlir. O zaman da bax bu şəkər bura şiniyat bişirilməsi də iməcilik yolu ilə bişirilirdi. Bəlkə ona görə insanlar indi məsələn çox şiniyat yemək istəmirlər. Yox, yox, yox. Yox, o deyil. Bilirsiniz, zamanın sürəti, zamanın sürəti artıb, insanların işi artıb, heç nəyi çatdırmaq olmur, görürsüz də sutka çatmır insana. Ona görə asan yola gedirlər. Yəni xüsusi insanlar var ki, bu işlə məşğul olurlar, şiriniyyatçılar, konditorlar və biz də necə deyirlər, onların köməyinə istifadə edirik. Bir də başqa tərəfdən mənə elə gəlir var Kəmal xan. Bəlkə bir də bu onunla əlaqədar ki, 70 il yəni ki biz istər istəməz bu SSR-nin yəni sosial respublikası birliyində olanda orada belə bir şey var idi da, məsələn, dini bir çox şeylər qapalı idi, milli bayramlarımızın çoxusu qapalı idi, yəni icazə verilmirdi. Düzdür, Şüxəli Qurbanovun vasitəsilə ilk dəfə Bahar qızı və bütün Azərbaycanda belə-belə səsküyə səbəb olan bir bayram keçirildi. Amma yetərincə çox qapalı qalırdı və qonşular bugün yığılırdılar, bir evdə eləyirdilər. Səbası gün digər evdə eləyirdilər. Bu da var. Ona görə də biri var ki, bir evə girəndə o şirniyyatın, o belə deyək də, o ədviyyatın qoxusu gələ. Bir də var ki, məhliyə girəndə o qoxu artıq adamı vururdu. Və onda da bilmək olmurdu, bu kimin evində bişirilib. Heç kəs də bilə bilmirdi. Yo, Novruz bayramı o zaman evlərə, ailələrə, süfrələrin başına qısılmışdı, necə deyərlər. Rəsmi bayram kimi keçirilmirdi. Elə bahar bayramı ərdən deyirdilər, amma konsert verilirdi televiziyasında. Hə, baharın gəlişini qeyd edirdilər. Güya belə kiçik yəni, bir haldır. Bu qədər rəsmi deyildi. Geniş, rahat. Yox, Novruz sözü də çox istifadə olunmurdu. Rəsmi şəkildə istifadə olunmurdu. Hətta bunu dillərlə də bağlayırdılar. Amma əslində bu bayram təbiətlə bağlı olan bayramdır. Amma bu bayram axı mənbələr var. Mənbələrə görə çox-çox qədimdən keçirilib. Məsələn, Əbu Reyhan Əlbirunin əsərləri var. Sonra Novruznamə əsəri var. Nizamülmülkün siyasətnaməsi var. Yəni bu əsərlərdə qeyd olunur onun keçirilməsi çox qədimdən etibarən. Qeyd edeyim ki, dini rəvayətlər də var bu dördün sürdən bağlı. Nə üçün çərşənbələri keçirirlər? Deyilənə görə biri dünyanın yaranması ilə bağlıdır əhvalat, digəri insanın yaranması ilə bağlıdır. Dünya əvvəlcə başdan başa su ilə örtülü olub. Sonra günəşin odu, istisi nəticəsində bu su buxarlanmağa başlayıb. Yelin təsiri ilə bu buxarlanma prosesi daha da sürətlənib və nəhayət o suyun altından torpaq çıxıb ki, onun da üzərində heyvanlar və bitkilər aləmini, eləcə də insanı yaratmaq mümkün olub. Digər rəvayət, mif insanın yaranması ilə bağlıdır ki, Allah Taala su ilə torpağı qarışdırıb, palçıq əmələ gətirib və ondan sonra insanı yoğurub və nəhayətdə ona nəfəsindən bir ruh üfürüb. Və ruh da yel də enerji, bəli, onu bildirir. Yel çərşənbəsinin keçilməsi də onunla bağlıdır. Və ruh, bilirsiniz, insanın bədənindən quş kimi çıxır, quş cildində çıxır. Nağıllarımızda da bu hətta göyərçin şəklində təsəvvür olunur. Və belə hesab olunur ki, səma, yəni hava, əcdadlarımızın ruhlarının, can quşlarının daimi məskənidir. Ona görə də yer çərşənbəsində
bazardan qəfəslərdə quşları alardılar. O quşlar da meşədən, çəməndən tutulmuş, ovlanmış quşlar idi. Və o quşları çəmənliyə aparıb, qəfəsin qapısını açıb onları sərbəst buraxardılar. Bu zaman belə bir söz işlədərdilər ki, azad bezad, məni cənnətdə gözət. Yəni, savab iş görərək cənnət məkan olmaq istəmişlər buna görə. Bir də ki, yer çərşənbəsində bir sizdə yeli görmək olmur, əlindən tutmaq olmur. Ona görə yeli bəlli eləyən müəyyən əşyalar var, müəyyən əlamətlər var, onlardan istifadə eləyərdilər. Bunlardan biri, məsələn, çərpələng. Aha. Çərpələngdir. Çərpələng uçurardılar. Hətta bəzən məhəllələr yarışardı. Darvaza boyda hər məhəllə çərpələng düzəldərdi, yapışdırardılar. İstəklərini yazardılar və onu buraxardılar. Bəzən hətta havada o çərpələnglərin ipləri bir-birinə dolaşardı və çərpələnglərin savaşını insanlar maraqla izləyərdilər. Yer çərşənbəsində əgər külək əsmirdisə, o zaman insanlar küləyi çağırmağa çalışırdılar. Bunun üçün də adam boyunca bir dirək bastırardılar, ona bir çərpələng bağlayardılar. Ətrafında oğlan uşaqları dayanardı, yelpiklə başlayardılar onu yelləməyə ki, biraz tərpənsin. Eyni zamanda o nəfəs alətləri var, fışqırıq, simsi, sonra tütək, o cür alətlərin vasitəsilə çalardılar və küləyi oyatmağa çalışardılar. Yel babanı çağırardılar. Kəmal xan, həqiqətən də çox maraqlı danışırsınız. Heç sözünüzü kəsmək istəmirik. Amma biz yavaş-yavaş gedək. Görək o şəkər buran. Çünki xəmir orada yoğrulurdu. Çünki orada indi hal-hazırda şəkər bura hazırlanır. Hə, gedək maraqlanaq, görək orada vəziyyət necədir. Sonra qayıdaraq söhbətimizi davam etdirərik. Yeni mahnını ifa edəcəksən. Sifarişimiz də gəldi buradan və Elmira xanım, artıq bəzəməyə də başlanmışsınız. Yəni, qıraqlarını dikirik. Elmira xanım elə bil ki, biz bura gələndə yavaşlayır, biz gedən kimi birdən-birə sürətlənir, hə, Sayqa? Hə, onun baxalı. Sən demişkən, bəzi insanlar var ki, mətbəxtə adam istəmirlər. Hə, mətbəxti sevmirlər, mətbəxtə istəmirlər ki, bir başqası. Ay, nə gözəl. Mən indi olsam, ərəsi əyri-əyri. Mənim üçün, mən düşünürəm ki, bax, Şəkərburada ən çətin mərhələ bu künc hissəsinin, qıraq hissəsinin bu cür bəzəklə bükülməsidir. Bunu hər adam bacarmaz. Mən məsələn, bacarmıram onu. Mən bilmirəm, necə onu incəliklə eləyə bilirsiniz. Üstün bəzəyini vuraram o. Maqqaş deyilər, hə? Nə deyilər? Maqqaşla üstün bəzəyini vura bilərəm, amma bu küncünü bu cür... İndi mən eləyəcəm bir dəqiqə. Bəzəkli formada mən vura bilmərəm. İndi bəzəyini deyirəm, vura bilərəm, birdən vurmasam nə olacaq? Bu çox yekədir, indi. Ey, yox da. İndi birini məhv eləyim də. Olar məhv eləyim, bilirəm ki, məhv eləyəcəm. Ya Allah. Birini Sayqa bəzəyəcək, birini mən bəzəyəcəm. Baxaq görək, kim daha peşəkar formada şəkər bura bəziyəcək? Mən peşəkar deyiləm. Abrakadabra. Sən nə? Mən peşəkar deyiləm. Mən peşəkaram bəyəm. Yox, mən illərin şəkər bura ustası. Fariz İlyasdan master class. Diqqət bura. Baxaq görək, kim daha qəşəyin bəziyə biləcək? Mən axırıncı dəfə şəkər buramı bir səhə uşaq vaxtı bəzəmişəm yəni. Hə. Neçə il olar bundan əvvəl, deyim də, təxminən 20 il bundan qabaq olar. Sən hazırladığın vaxt yadıva gəlir, Sayqa? Yox. Sonuncu dəfə. Sonuncu dəfə nə vaxt? Pandemiyada hazırlamışdım, evdə idim məcburi. Doğrudan? Hə. Novruz bayramında? Bəli. Aaa! Hə, məcburdum da. Pandemiyanın deməli faydalı tərəflər də var. Bəli. Milli adət ənənələr bizi xatırladır insanlara. Aha, nə qədər qalıb? Az qalıb. Halal olsun. Qəşəyin bəzədim. Biraz belə. Baxam.
Böyle eğdi, biraz eğdi çıktı ama. Neyini mi? İndim ben. Mesela 3 yıl bundan kabak. İndim ben. Aha. Koy götürüm şeker buramı. Götürdü. Alsın ürün istiyor. Sap, ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Özüm çalışıram ki, hər yerdə canlı oxuyum. Öz şagirdləriniz də var. Təbii ki. Ay Allah, bir bunu... Siz hörmətli tamaşaçılar. Ürəkdən dinləm. Ürəkdən dinləm də ona görə. Mikrofon dözmür. Çok güzel. Həqiqətən də herkes bu işlerin hamısını bilməlidir. Demirik ki onu eləyin. Sadəcə bilməyimiz daha gözəldir. Elə deyil mi? Heç onu bəyəndiyi bir adım çək. Yox, hamısını bəyənirəm. Düşmənçilik elədiyim bir insanlar da yoxdur. Hamısını xətirini çox istəyirəm. Bir dəqiqə. Düşmənçilik elədiyin yoxdur. Bu yaxınlarda elə bil ki, axı qarşıma çıxdı sənin bir odda alovlu çıxışın. Götürdüm. Şəkər buranı götürdüm. Püskünü qoyduq, ə? Niyə püskü ki? Çox da qəşəngdir. Onu bacarmayan var. İri-iri, belə-belə, qalın-qalın eləyənlər var. Amma burasını məncə aşağı eləməliydin sən. Hamısını belə düzələmsən. İndi görəmək. Biz sən nəyə? Çünki həm belə, həm belə eləyəcəkdir. Aldı sırası görək nə deyəcək. Demiş ki, indi görüm nə var aşağı. Belə böyük-böyük danışıram. Bax, harab elədim. Aaa, mən bildim nəyi səhv edirəm. Buraxanda götürüb belə buraxmamaq lazımdır. Da belə, hə? Kimincə istəyir, elə damlar gül qoyur, eləsi var. İndi deyəcək, heyv mənim əziyyətimdən, heyv. Sən deyək, maqqaşı sıxıram, sonra buraxanda bu belə açılır, xəmir də açılır. Gələ buraxmayasan. Mən də tərifləyirəm ki, mən belə bacarıqlı, mən belə nə bilim. İstedadlı. Mesela ben gördüm ki her yanımdakiler mesela eləyir. Ben götürdüm ya üstüne S yazırdım ya A yazırdım. Kimler ki iş görür ha. Birini körlüyle meybi yok. Hani bir onların adını da yazmağa çalışırdım. Bak görürsen senin şerefli eləyirəm de. O bir ara dəbdəydi, elə ad yazmalı. İndi də var dəbdə. Hətta indi bir balaca gül də düzəldirlər, gül də vururlar orta hissəsinə. Kəsənlər var. Bəli. Bu maqqaşda bir şey dən narazıyam ki, çox enlidir. Çox qəşəy maqqaşdır. Mən bilən, bunlar biraz incə olmalıdır. İncəsi də olur, amma bu elə normaldır. Yəni, çox bəzə vurmaq olmur da, bunun tez də olur. Deyir, rəqs eləyə bilmir, deyir, yerim dardır. Hə, valla, buna bak, yer dam dardır. Bəzək vurmağa yer yoxdur şəkərbranın üstündə. Gözə görəm. Elmirə xan bütün əziyyətini bir təhər elədik. Yox, özümüz yiyəcəyik də bunu, nə olacaq ki? Elə danışdın ki, elə bil bunu satışa çıxardır. Əsas onun dadıdır da, indi hamı... Çox da qəşəkdir, çox da əladır, mən bəyəndim. Heç kim də bunu yeməsin, özüm yiyəcəm. Aha, qoy bura görək. Hə, gəl qoyarım. Bu Sayqa xanımın şəkər burasıdır, bu mənim şəkər burası. Bəli, bu hissəsindən belə eləyirik. Doğru. Düzdürmü? O nə üçün? Şişməsin, şişəndə ağız açılmasın. Bəli. İndi, yaxşı, biz bu işi görürüyüm. İndə növbəti bir qonağımızı da dəvət eləmək istəyirəm. Görürüm, o necə bacarır ya yox. Biz belə bilsən kimə bənzədik? Pantomim aktorlarına. Bəli. Naran dəvət eləmək istəyirəm. Gəlsin. Gənc müğənni, gözəl müğənni. Gəlsin, görək Nara nə bacarır. Necəsən, Nara? Görək, o şəkər bura bəziyə bilirmi? Sən necə sevindin? Yeni çərşəbəniz mübarək olsun. Mikrofonumuz yoxdur ama. Hə, necə sən? Yəni, bacara bilirsən mi? Gedə bilərəm. Yox. Gedək. Məhbəxtən belə qorxursunuz. Yox, mənim əl qabiliyyətim gözəldir. Ey, yox, gedək, onda orada danışaq. Keçək efirə, əsas odur səsinizi dinləyək əvvəlcə. Hə. Yaxşı, deyirsiniz ki, məhbəxt naravız yox. Görək, indi oxumağı necə bacarırsınız Mən, hə, bir dənə zəhmət olmasa mikrofonu, bir daha xoş gəldin, Naran. Buyurun, bir daha salam verəsiniz mikrofona. Xoş gəldin və bayramın mübarək olsun.
Teşekkür ederim. Bayramınız mübarek olsun. Sabahınız xeyir olsun. Gününüz uğurlu olsun. İfa, İfa'dan sonra söhbət edeyim. Tamam, en güzeli mən elə gəlir. Gəlsin İfamız. Teşekkürler. Buyur, buyur, buyur. Mən elə nara nara deyirəm də. Çünki örgəşmişəm elə nara deməyə. Ona görə də elə nara deyirəm. Amma səhnə adı necədir? Ya necə, məsələn, təqdim eləyəndə necə deyirlər? Mənim pasportda adım Naradır. Nara Necafova. Elə düppələm, düzdə təqdim eləmişəm. Deməli, mən düz demişəm də. Necə bilirsən elə də düzdə? Çünki mən Naranı qonşu kanalların birində səhər proqramında tanımışdım. Səhər proqramının aparıcısıydı. Sonra dedi ki, mən aparıcı olmaq istəmirəm. Mən müğənnə olmaq istəyirəm. İçimdən bu gəlir. Və sonra belə deyir, aparıcılığın daşını atdı. Və keçdi müğənni kimi fəaliyyətə. Necədir müğənnə olmaq? Pis deyil məncə. Yaxşıdır. Aparıcılıq yaxşıydı, yoxsa müğənnilik? Təbii ki, efir də
işləmək tamam başqadır. Hər sahənin çətinliyi də var, yaxşı tərəfi də var. Təbii əzizim, təbii. Təbii ki, amma... Özə səhər proqramında idi axı. Oy, səhər proqramının məsuliyyəti, səhər proqramının... Bəli. Hə, həqiqətən də mən sizi çox gözəl anlayıram, hər ikinizi. Çünki həftənin 5 günü səhər efiri, səhər 7-dən 10-a qədər və ilk xəbərlər bizdən, ilk xəbərlər, ilk söhbətlər bizdə. Həqiqətən də, həm gözəl, həm məsuliyyətdir. Bundan gözəl nə ola bilər? Narxan, bu mətbəxtdə niyə bu qədər qorxursunuz? Dedik ki, gəlin bir bəzin, dediniz, mən gedim, qaçın, nəm gizlənim. Qorxmadım. Hə, bəs nə oldu orada? Şəkə yaptım. Yox, mən deyim ki, Nora, əl qabiliyyətin sənə pis deyil axı. Mənim əl qabiliyyətim yaxşıdır. Hətta o qonşu kanalların birində bir veriş var idi. Uşaq vaxtı. Orada iştirak eləmişdim, birinci yerə çıxmışdım. Mətbəxtdə? Mətbəx proqramında, bəli. Aa, nə pişirmişdiniz ki orada? Hər, nə ürəviz istəyir. Yox, birinci yerə çıxaran sizi hansı yemək idi? Bizə həftə içi bölünürdü yeməklər. Hər dəfə bir yemək hazırlanmalı idi. Yeməklər bölünürdü, evdə... Mən də olmuşam o proqramda. 1000 manatda pul utmuşam. Valla. Sən tək udmuşsan o 1000 manatı. Hə, də hə, 5 nəfər idi, 5-ində ən yaxşı sən pişirdin. Ən yaxşısı mən, ən çox bal toplarım. Halal olsun saygama. Dəli. Sonra digər bir kanalda da bir yemək hazırlanacaqdı və jurilər görmürdü də kimin hazırladığı hansıdır. Hər iki komandadan bir nəfər olur, içəridə oturur juri kimi və bir də diyetoloq. Yox, diyetoloq. Yox, diyetoloq idi. O, biraz diyetadan filan belə şeylərdən danışırdı, həm də juridə idi. Və onlar da gəldilər, mənim yeməyimi bəyəndilər, seçdilər. İlk dəfə idi pişirirdim. Nə pişirmişdim ki? Cızbız, ilk dəfə idi. Mən də üzr istəyirəm, ilk dəfə jülyen pişirmişdim, həyatımda ilk dəfə. Hə, mən də. Heç anlayışım yox idi, bizim dəyərli niyəm salami orada. İzah elədi, necə pişirmək. İzah elədi, pişirmək. Hə, qonaq kimi o gəlmişdi ki, bunu mən belə pişirirəm, iştirak eləyənlər də belə pişirməlidir. Həyatımda ilk dəfə pişirdim və birinci yerə çıxdım. Niyəm salami də özdə pepkə atbası məndə də cızbızı idi. Ona görə bəxtimiz gətirir orada. Mən bilmirəm axı, onun dərisini soyuram, heç bir vaxt mən onu hazırlamamışam və yeməmişəm də iş orasında. Cızbız. Hə, yeməmişəm də. Hə, içalat, hə. Siz təsəvvür edin, mən onu necə hazırladım və hətta pomidor vurmuşdum bir az. Dedilər ki, pomidor niyə vurmuşsan? Dedim ki, bir az çox quru olmasın da, amma çox bəyəndilər onu. Pomidor qatanda məncə dadlı olar. Siz təsəvvür edin ki, demək olar, hər həftə onu bişirəndən yarışırdım və mən uddum, orada 500 manat. Halal olsun özümə. Bəxtim belə şeylərdə gətirir. Səbir xanım, çox qəşəng, indi fərqli bir parçadan artıq papaq hazırlayır. Tam Sayqanın saçlarının tünd rəngi. Hər şeyi asasat eləməyim mənim saçlarımın rəngi ilə. Bəyənirəm mən. Çox gözəl yaraşır saçımız. Amma bu rəng də çox maraqlı rəngdir. Bəli, maraqlı rəngdir, həqiqətən də. Ötən dəfə bunun daha açıq rəngləri idi. Yadında su rəngi idi, hə. Biz su çərşəmbəsində su rəngindən istifadə edirik. Amma yel çərşəmbəsini tuta bilmirik deyə maviyə daha yaxın. Elə deyilmi? Mən sevirəm Səbrə xanımı. Bilirsiniz nəyə görə? Çünki yeganə xanımdır ki, baxın, quramadan... Sumka, çanta tikib. Özə ki, bu çanta da elə belə çanta deyil, yəni bildiyimiz hər bir məqamları ilə. Çünki özü də qəşədir, deyir ki, biz özümüz də hansısa bir ölkəyə gedəndə onların milli nəyinisə alırıq axı istifadə üçün. Və siz təsəvvür edin ki, nənələrimiz bu belə... Artıq qalan parçalardan üç bucaq edib, tikərmişlər, nə bilim, döşəkçə əvəzi istifadə edirmişlər və yaxud da ki, yastığın üzünə çox əziyyətlidir və sonra bunların hamısı bir-birinə tikilir və sonra bunlar bir parçanın üzərində yığılır. Çünki mənim anam da tikibdi deyənə, mən də evdə anamın əl işindən olan elə döşəkçələr var. İş əziyyəti iş olmuş olsa da, məsələn, indi biz zaman, bu bolluq zamanəsində yaşayırıq da. Və ona görə də, bax, bu cür əl işlərini və bu fantaziyanı işə salıb bu cür işləri
yaymaq, göstərmək, təbliğ eləmək həqiqətən də gözəldir. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Proqramımızın baş sponsoru Sab. İllərin dadı, süfrələrin bəzəyi olan Doktorska, Qavyaji kalbasalar, Gəncə doğğası, pəhriz kəsmiyi cürbəcür olan Sab ət və süd məhsulları halal məhsullar istehsalçısıdır. Belə ki, Sabın bir döymə sucuğu da var. Onu bir dəfə dadan yenə dadmaq istəyəcək. Hələ camış qatığı, əsl manqalların şahı olan kalbaslıq soslərin ləzzəti, halallığı, hər bir prosesi müasir texnologiya, unikal reseptura və keyfiyyətə daimi nəzarət prinsiplərini əsas götürərək hazırlanır. Sab illərdir yalnız halal məhsulları istehsal edir. Təşəkkürlər, Sab. Söhbətlərimiz davam eləyəcək əlbəttə ki, çox maraqlı söhbətlərimiz olacaq. Amma istəyərdim ki, bu məqamda Seyran bəy, sizdən daha bir gözəl ifadə dinləyək. Təşəkkür edirəm. İstəyirəm ki, oxuyacağım, ifa edəcəyim mahnı Sevgilim çox gözəl bir bəstədir. Sevənlərə gəlsin. Gəlsin. Bütün sevənlərə. Bütün sevənlərə gəlsin. Ne hicran seni.
Aileli sen de. Böyle. Bunu sen yoldaşıma hiss etmisen. Yo, he? Böyle yoldaşıma. Başka bir cevap. Başka bir cevap. O, mümkün değil. Bu mahnının çok özür istedim. Ben efir vasitesiyle Habil kardeşime teşekkür etmek istedim. Hem piyanina da çok güzel, mühteşem ifa edib. Bəli, çok güzel. Habil İsmailov, yani musiqi alemde bütün musiqiçiler Habil kardeşimi tanıyır. Efir vasitəsindən salamlayıram ve bu mahnıda çok büyük əziyyət var. Həm aranjmanda, həm belə deyib, piyanina aletində çok mühteşem ifa edib. Teymur kardeşim ve Habil kardeşime salamlar göndərəm. Çox sağ olsunlar. Siz de güzel ifa eləmişsiniz. Çok sağ olun. Biraz bir canlı hələ ifa eləyirsiniz. Biraz belə. Başdı. Ama bilirəm ki, ama yeni bir neçədən işlerin yine var. Qarşıdadır. Bəli, iki mahnı inşallah üzümüzə gələn həftə düşünürəm. Artık hazırdır demək olar ki. Muğam konsertleri de verirsiniz de, muğam konsertleri, muğam geceleri. Eyni zamanda bu mahnıların yazılmağı, sonra toylara da dəvət alırsınız, məclislərə də dəvət alırsınız. Yani çatdıra bilirsən mi? Çünkü çok yerde ben bildiğim kadarıyla canlı ifa edirsən. Canlı ifa da bu boğaza, səsə nə qədər gücü vermək olar? Yorulur axı. Bacardığım qədər canlı ifa etmək istəyirəm, özüm istəyirəm. Çünki belə deyim də, fonoqrama oxuyanda düzdür, vacibdir, lazımdır hər bir şey. Yəni, bəli. O situasiyadan asılı olmayaraq, yəni
baxmayın da, belə yer olur ki, fonoqramaya ehtiyacı var, elə ki, canlı oxumalısan. Amma yenə də çalışdığım qədər bazardır. Çünki mən xanəndəyəm, mən təhsil almışam. Özüm incisan üniversitede qutarıb bitirmişəm. İndi isə dərs deyirəm, artıq xanəndə müəllimiyəm və özüm çalışıram ki, hər yerdə canlı oxuyum. Öz şagirdləriniz də var. Təbii ki, on nömrəli uşaq musiqi məktəbində. Nə gözəl, bütün şagirdlərinizi burdan salamlayırıq. Maştağaya xüsusi salamlar göndərir. Maştağdan o qədər məni izləyicilər arasında sevənlər var ki, bütün verilişlərimdə indi bizdə telefon nömrələri hələ ki yoxdur. İnşallah olanda görəcəksiniz. Maştağda hər gün zənglər, təriflər, çox gözəl izləyirlər mənim yaradığım. Çox gözəl səsin var özdə sənin. Təşəkkür edirəm. Çox bəyəqədən, çox bəyənirəm. Maştağını sevirəm. Başda Tahir müəllim olmaqla, Sədaqət müəllim olmaqla mənim müdürümdür, direktor və tədris rəhbəri və bütün müəllim kollektivimə, 10 nömrəli uşaq musiqi məktəbinin və eləcə də tələbələrimə, şagirdlərimə. Çünki Abşeron istiqamətində çox maraqlıdır. Bir çox yerlər var ki, məsələn, Nardarandır, Məştağadır. Bu yerlərdə məclisə girmək, oxumaq, muğam oxumaq hər adam üçün deyil. Çünki nəyə görə? Çünki əhalinin özü o qədər gözəl bilir ki bunu. Sən onun yanında bir balaca, belə deyək də, səhvə yol verə bilməzsən. Mümkün deyil. Və inanın ki, çox gözəl, musiqi şünaslardan da gözəl, istənilən muğamı onlar analiz edirlər, izah edirlər, hansı qəzəl, hansı rəngin üzərində, hansı muğamın üzərində. Çox gözəl. Mən bir-iki dəfə oldum elə bir məclisdə də. Dedim, ay Allah, bunlar hamısı musiqi şünasları. Biz bu muğamdan danışdıq, canlı ifadan danışdıq. Bəlkə elə biraz zümzümə eləyəsiniz bizə qəşəyin. Belə könlünüzə indi hansı muğam keçirsə, nə keçirsə. Yel çərşənbəsidir də, gör. Həncərədən daş gəlir, ay bərbax, bərbax. Pəncərədən daş gəlir, ay bərbax, bərbax. Xumar gözdən yaş gəlir, ay bərbax, bərbax. Xumar gözdən yaş gəlir, ay bərbax, bərbax. Səni mənə versənər, ay bərbax, bərbax. Hər görənəm xoş gələyər, ay bərbax, bərbax. Hər görənəm xoş gələyər, ay bərbax, bəribax. Ay bəribax, bəribax, ay bəribax, bəribax. Ay bərbax, bərbax, çox. Təşəkkürlər, bravo. Təşəkkürlər. Baxın, Kəmalə xanım, demək olar ki, sizin biraz bundan öncə qeyd elədiyiniz ki, hər, məsələn, yel çərşənbəsi və yaxud da ki, torpaq, oradakı o tədbirlər ki olur, xalq tərəfindən yığılan tədbirlər, oradakı canlı ifalar, canlı həm səs, həm musiqi alətlərində, yəni bunlar bəlkə də bugün, o illərdən bugünə gələn bir şeydir bu bizə ki, mütləq formada canlı ifa olunmalıdır. Mütləq formada o adət ənənəni qoruyub saxlamaq üçün biz həmin bu məcliklər var da, bunları mütləq formada biz keçirməliyik. O zaman başqa variant olmayıb axı, bu texnika, texnologiyalar sonradan yaranıb, yeganə variant canlı oxuma olub və insanlar mərasimlərdə, bilirsiniz, bütün sənət növləri ki var indi, məsələn, rəqs sənəti, instrumental ifa, aksiyonluq sənəti, sonra müğənnilik, şeir, şairlik. Bunların hamısı mərasimin tərkibində bir sinkretik vəziyyətdə birləşmişdir. Və mərasim o zaman insanların həyatının olmazsa olmazı idi. Çünki hər şeyi mərasim vasitəsilə idarə eləməyə çalışırdılar. Mərasimlər vasitəsilə tuta qurban kəsirdilər, yağış yağdırmaq üçün dualar oxuyurdular, rəqslər eləyirdilər, teatrallaşdırılmış tutaq, əgər of tutulmursa, of, uğurlu of səhnəsini imitasiya eləyirdilər. Bunlar hamısı mərasimin daxilində baş verirdi. Sonradan artıq elm inkişaf elədikcə, insanların təcrübəsi artdıqca, bu müxtəlif
təbiət hadisələrini izah eləməyi, proqnozlaşdırmağı bacardıqca, mərasimlər keçdi arxa plana, amma insanlarda o rəqsləri kənarda da ifa eləmək, o musiqini, o şeiri kənarda da ifa eləmək ehtiyacı var idi və sənətlər belə ayrıldı. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Şairliyi ayrı, bəsləçiliyi ayrı, rəqqaslıq ayrı, aksiyonluq ayrı. Da, Kemal xan, məsələn, aşıqların yarıcılığında qalıb. O illərdən bu günə yarmırkalarda qalıb. Bəli. Xatırlayır, indi yəqin siz bilirsiniz və hər kəs xatırlayır. Çünki, məsələn, biri var bazar, mağaza filan, bir də var ki, hər bayramda olurdu o yarmarkalar. Məhz, məsələn, o bayrama görə kimlərsə əl işlərini, kimlərsə o biş düşlərini, kimlərsə məhsulunu satırmışlar. İndi də bərpa olunub da, həmin adətlər bərpa olunur, ona bir qaydış görürük. Ümumiyyətlə, bizim zəngin ana dilimizdə küləyi ifadə edən bir çox sözlər var. Bu cəhətləri bildirən şimal, cənub, şərq, qərb və s. küləklərdən başqa bir də onların yerli adları var. Hı-hı. Məsələn, ağ yel, qara yel, sonra xəzri, gilavar və bunların hər birinin də bir rəngi var. Ağ yel, ağ libasda, qara yel, qara libasda, xəzri, göy libasda, gilavar qırmızı libasda təsəvvür edilib. Xəzri şimal küləyidir, gilavar cənub küləyidir. Və burada rənglərin də xüsusi semantikası var. Bundan başqa, digər sözlər mövcuddur. Məsələn, səmum. Səmum səhralarda əsən, isti, qızmar, şiddətli küləyə deyilib. Səba şimal şərqdən əsən, çox belə lətif, yüngül mehə deyilib. Nəsim, belə bir söz də var, bu da yüngül yeldir. Bundan başqa rüzgar, boğanaq kimi adları var. Rüzgar, boğanaq, onlar qalıbla. Ən çox da yayda istifadə olunan sözlərdir. Bir də, məsələn, badi səba sözü var və qəzəliyyatımızda da çoxdur, klasik ədəbiyyatımızda. Bilirsiniz ki, orta əsrlərdə sevgililərin bir-birini görməsi, sonra söhbət eləməsi... Çeşmə başına getmək məsələsi. Yox, o biraz müşkül məsələ idi. Ona görə də bizim şairlərimiz bu funksiyanı, yəni sevgililərin ismarışını, etirafını, bir sözünü, diləyini digərinə çatdırmaq funksiyasını, vəzifəsini vermişdilər Badi Səbaya. Badi Səba küləkdir. Və o küləyin vasitəsi ilə bu sevgililər sözlərini bir-birinə yetirirdilər. Klasik ədəbiyyatımızda da bir obraz kimi qalmışdı. Maraqlıdır. Söylə mənim yanıma gözəllər çıxıb da seyranı gəlsin. Buyur. Sözünüzün qüvvəti elə Füzulinin əsərində də var ki, mənim qapımı açmaz qeyri, Badi Səbadan qeyri. Füzulinin əsərində də belə bir böyük, Füzulinin əsərində də belə bir deyimə biz qulağında eşitmişik. O həm də tədris əmrəm. Odur. O mahnı da var. Xətayda var. Ey badi səba açma, göy suyu təri zülfün, könlüm quşu əyləşmiş, göy surlar asın bər. Yaxud Şah İsmail Xətainin şeiri var. Bir qutlu nəfəs səbadır adı, aşiqlərə ol verir muradı. Məşud ilə aşiqə rəsuldur, yəni elçidir. Hər yerdəki var, sözü qəbuldur. Maşallah. Oradan oraya, haradan hara. Çox maraqlıdır. Amma həqiqətən də bugünə gəlib çatan bu sözlərin arasında ən çox bizim bugündə istifadə elədiyimiz gilavardır, xəzridir, sonra boğanaqdır. Bu sözlər daha çox istifadə olunur. Bilirsiniz, bizim əgər Bakının adına da baxsaq, etimologiyasına... Küləklər şəhəri. Badi Kübə, Küləklər şəhəri farsı ilə tərcümədə və hamı da deyir ki, əgər Bakının küləyi olmasa, burada yaşamaq mümkün olmaz. Xüsusilə isti aylarda o külək bizi qoruyur. Və son zamanlarda görürsünüz ki, bizdə artıq yaşıl enerjiyə keçid baş verir, küləkdən
bir enerji mənbəyi kimi istifadə olunacaq. Müəyyən qədər olunur və bu genişlənəcək. COP29-u da bu yaxınlarda keçirəcək. Azərbaycan ona ev sahibliyi edəcək. Məsələ burasındadır ki, biz elə bir zamanda yaşayırıq. Çox təəssüflər olsun. Qlobal istiləşmə dövrüdür, ekoloji fəlakətlər dövrüdür. Üstəgəl, hər yerdə müharibədir. Və Ömər Xəyyamın Novruznamə əsərini bayaq mən xatırlatdım. Novruznamə əsərində deyir ki, Novruz bayramında o gecə ilə gündüz bərabərləşən gün bütün müharibələr dayandırılardı. Mən elə gəlir ki, bu küləklər şəhərində də yaşayırıq və buna da sadiq qalmalıyıq ki, qəbul edirik, sevirik. Bakının küləyini sevirik. Sən də sevirsən, Nara. Bakını da sevirəm, Azərbaycanı da sevirəm. Qurban olum öz vətənimə. Küləyi prostadır. Mahnılar necə? Yoxuyum da. Oxu. Əlbəttə ki, gəlsin ifamız. Elə yaxşıdır ki, xatırlamırsan. Kemal xan, mənim üçün də çox maraqlı, biləm tamaşaçılar üçün də maraqlı olacaq ki, məsələn, hər çərşənbənin özünün xüsusi yeməklərimi, süfrə bəzəyimi olmalıdır? Yoxsa elə ümumilikdə elə Novruzla əlaqədar süfrələr olur? Yox, hər çərşənbənin öz süfrəsi var, amma təbii ki, o məcbur deyil.
Sadəcə mən deyim, tutaq ki, yer çərşənbəsində bunu bəlkə də unudublar. Bir yuxa yayılardı, çox nazik yuxa sacda bişirilərdi, ona yel aparan deyirdilər. Yəni, o qədər nazik idi ki, yel əssəydi, onu uçura bilərdi. Bir bu. Sonra süfrəyə təbii ki, plov olmalıdır, dəmlənməlidir. Yanında da bir quş əti ola bilər ki, toyuq olsun, ola bilər bir ov quşu olsun, ördəkdən, qazdan, baxır bölgəyə. Çünki hava ilə bağlıdır da. Yerlə bağlıdır. Axı, mən bayaq dedim, can quşları. Onda belə çıxır ki, su çərşənbəsində balıq olmalıdır. Balıq olur, bəli, balıq olur. Ağzına belə, ya qızıl sikkə, ya qızıl üzük qoyurlar. O şəkildə plov da olur. Tuşu qorma ilə o çərşənbəsində paxla plov pişirilir. O, onun xüsusiyyəti, o alovu ifadə edir. Paxla plov. Plovun özü qırmızı. Qırmızı rəngdə olar. Zirinc olur içində? Ola bilər, yəni bəs bölgəyə baxır. Bəs torpaqda? Torpaq çərşənbəsində artıq hansından istəsəz eləyə bilərsiniz. Yəni çıxırtma plov da ola bilər, səbzi plov da ola bilər. Onda gəl gedək mətbəxə görək orada nə edirlər. Düzdür, bugün bizdə plov yoxdur, şirniyyatdır. Amma şəkər buramız var. Özü ki, qəşək-qəşək, əyri-əyri naxışlar da vurmuşuq. Gedək görək. Nətər hanım, sənin şəkərburan qəşəng alınıb, yoxsa mənim şəkərburam qəşəng alınıb? Hayır, artıb bu da hazırdır. Gəl baxaq. Bişiyib şəkərburamız? Bəli. Əlbəttə. Şəkərburalarımız bişib artıq. Buna baxın, nə qəşəngdir. Hansı görəsən mənim bəzək bu? Hə, mənim bəzək buradadır. Bu şəkərburalar başqalarını, mənimki buradadır. Bunu mən hazırlamışam. Yəqin o mənimdir. Yox, bu sənindir, buraları boş idi səndə. Budur mənim ki. Gör, nə qəşəngdir. Mən burasına baxmayın. Çox qəşəngdir, baxın. Hamısından gözəldir özümündür. Hansı gözəldir? Hansı gözəldir? Tamaşaçı nətərdirsin, oradan deyir, eşitmirik. Amma doğrudan siz çox qəşəng bəzəmişsiniz. İndi siz peşəkarsınız da, əliniz öyrəşir. Mən ilk dəfə uzun illərdən sonra götürdüm maqaşı, biraz burada körladım, amma sonra düzəldim. Mən də 3 ildən sonra eləmişəm, problem deyil. Neyə? Amma istedadlıyam da, özün deyirsən ki, mənə tərif etər, heç sən mənə tərifləmirsən. Təriflədim də. Nə dedin? Dedim ki, əsas odur ki, eləmişəm. O da o tərif. Hə. Cəmaat yumurta qıra bilmir, mən yəni şəkər bura bəzəmişəm. Allah, bunun bacarığına bax, ay Allah, bir bunu, siz hörməkli tamaşaçılar. Ürəkdən dinəm. Ürəkdən dinəm də ona görə. Mikrofon dözmürək. Çox gözəl. Həqiqətən də hər kəs bu işlərin hamısını bilməlidir. Demirik ki, onu eləyin. Sadəcə bilməyimiz daha gözəldir, elə deyilmi? Çünki bu günləri elə bir vaxtda, elə bir zamanda yaşayırıq ki, mənə elə gəlir ki, Elmira xanım mənlə razılaşar. Bizim bəylərimiz də xanımlarımıza kömək eləməlidir. Yalnız uşağı saxlayıram, sən get işlə, bunun özü də bir köməkdir. Və yaxud da ki, sən mətbəxtdə bu işi görürsən, elə mətbəxtdə oturub sənlə söhbət eləyirik. Məsələn, ya kartofu soymaqda kömək eləyir və yaxud da ki, nə bilim, düyüyə baxmaqda, onu bir dənə çağı ver mənə deməkdə də, o da köməkdir də. Bəli. Əsas odur ki, bir yerdə olasınız, hörmətli tamaşaçılar. Hər zaman bütün ailələr, hamısı bir yerdə olsun. Baxın, adı nə idi bunun? Bunlar roza gedirlər, qızıl güllər. Bu qızıl güllər. Mutakilər. Mutaki oradadır. Bu xəmirimizin artığıdır. Mutaki, hər belə bir nəsə. Çin yeməyi hazırlayın. Yo, yo, yo. Mutaki. Bu isə bir dənə baxın, görün necə elədi, bax. Aha, deməli, iki dənə belə, yəni yayırıq, iki yerə bölürük sonra. Xəmirin qalığıdır, yəni ki, onu hər cürə istifadə eləmək olur. Ay, nə gözəl. Tam sayqalıq, sayqa sevmir belə. Artıq qalan məhsulları say etməyi, dəyərləndirmək lazımdır. Mən belə şeyləri sevirəm. Bəli, ona görə, bax, xanımlar, bu cür dəyərləndirə bilərsiniz. Bəli, bunlar pişəndə də açılacaqlar. Görürsün, artıq qalan xəmiri də, bax, bu cür içliklə. Yayıb, əsas odur ki, qalmasın. Nəyə görə heyif olsun ki? Bu özü də elə xüsusi bir şirniyyatdır. Həlbəttə, qızıl gül. Qızıl gül. Qızıl gül şirniyyatdır. Bəli, qızıl gül. Amma həqiqətən də, bax elə, bu şəkər bura süfrəmizin bəzəyi. Və hər bir ailəyə, hər bir kəsin süfrəsinə belə bir şəkər bura
xonçası. Xonçası arz edirəm. Bəli. Elmira nişanlı qızların xonçası. Aa, indi bu dəqiqə hər çərşənbədə getmirlər də amma deyəsən, ancaq bayramda gedirlər. Bayramda gedirlər. Hə, bax indi qaynanalar, gəlinlər, gəlinlər qaynana yolu gözləyir. Mənim də yolumu gözləyirlər bu arada. Hə, xonçalarımı hazırlayıb aparmalısan. Nə edəcəyimi bilmirəm. Nəyi necə edəcəyimi bilmirəm. İndi baxırlar deyirlər, ev yox, sən gəl bilsən. Elmira xanımla maraqlan, o sənə deyəcək. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Bax, belə bir məqam da var ki, sən xonçalar aparacaqsan, şəkər buralar, badam buralar və s. Onlar da amma bişirib sənin üçün yola salmalıdırlar. Onu bilirsən sən? Yox. Hə, sən apardığın o xonçaları boş qaytara bilməzlər onlar. Aa, onlar da öz hazırladıqları məhsuldan qoyacaqlar sənin üçün payı. Kürəkənim üçün də və mənim oğlum üçün də. Bizim qudaların biri Naxçıvanlıdır, biri Şəkilidir. Yəni ki, qız evi Şəkilidir də bizdə. Çox sağ olsunlar, çox gözəl xonçalar tutmuşdular. Bəli, elə mən özümdən bilirəm də, çünki biz aparmışdıq xonçalar, babucu şirniyyatlarla və s. bayramda. Onlar da bizə öz hazırladıqlarına qoyub. Gəlir, məsələn, mamanla danışırım ki, nələr o? Hə, danış. Aparaq, gedək bunu efirə göstərək. Bu mənim də o qalsın. Hə, bu da qalsın burada. Hə, birazdan gələndə, efirdən sonra çayla içərik. Onlar da hazır olsun. O bilirsən, bilirsən nəyə bənziyir, gəl bura. Bilirsən bu nəyə bənziyir. Məsələn, evdə ki, hazırlayırsana, hansı ki qəşəkdir, zamanında Allah rəhmətə gedən analara gəni-gəni rəhmət eləsin, qalanları can sağlı versin. Rəhmətli anam deyərdi ki, bunlar səlgəlidir, bunlar qonaq üçün stolun üstünə, o haradakı əyri-üyrülər var, onları siz özünüz yiyərsiniz. Hə, bir şey də soruşam Elmira xanım. Bax, şəkər bura hazırlamaq üçün nə qədər vaxt tələb olunur? Xanımlar, məsələn, bilsinlər də ortaba bir götürsünlər özləri belə, üçün. İndi baxır onun çəkisinə. Bizim indi, məsələn, burada neçə dənə də? 10 dənə var ya, yox belə. 2, 4, 6, 8, 9. 9, o da 11, 12 də belə çıxır. 12. Belə götürəndə bir yarım saada hazırlayıb, naxışını vurub bişirirsiniz. Bişməyi neçə dəqiqə bişməlidir? Hamısı bir yerdə bir saat çəkir. Neçə dəqiqə bişməlidir sobada? Bu tez bişir. Tez bişir, çünki belə, bunun tərkibində belə bir şey yoxdur ki, yəni ki, durama ayarlanma, neyiniyə. Çünki bu döymə xəmirdədir. Gördünüz ki, belə azmaz artıq qızarmağa başlayıb, tez çıxardın, hə? Yox, onun dərəcəsi var, 150 dərəcədə bişir. Amma baxır peçə, elə peçlər var ki, sobalar var ki, tez qızardırlar. Məsələn, bizdə də hətta görünür burada qırağları belə biraz. Yəni qızarmamalıdır. Bəli, qızarmamalıdır. Şəkər bura qızarmamalıdır. Altı azca qızarır. Getdik. Bir 15 dəqiqə deyə 10 dəqiqə. Bəli, 15 dəqiqə bilir pişir. 10-15 dəqiqəyə hazırlanır. Təşəkkürlər, birazdan qayıdacağıq. Şəkər buralarımız hazırdır. Gözəlliyə baxın da. Əli dolu gəldik. Qonaqlarımızın yanına. Baxın. Kim nuş eləmək istəyirsə götürür. Gözəl də. Dadına baxa bilər bu arada. Bəli. Bəli, bu dəqiqə hazırlanıb isti-istidir hələ. Hə? Hə, amma istidir. İstidir. Amma mən sənə bir söz deyim, Sayqa. Şəkərbanı isti-isti çayla içəndə elə qəşəng olur. Mən də nəyi də olsa bütün şirniyyatları çayla içirəm deyə. Hamıya deyirəm ki, çayla içəndə, çayla içəndə. Ha, ən çox sevdiyiniz şirniyyat hansıdır? Şəkər bura, yoxsa paxlava, yoxsa qoğal? Mikrofon götürün. Qoğalı, şor qoğal xoş deyirəm mən. Şirin qoğal həyatı boyu dadmamışam. Mən düşünürəm ki, yiyə bilmərəm. Şəkər buranı da çox sevirəm, paxlavanı da çox sevirəm. Ən çox onlar hansı? Da mən ən çox qoğal, hə? Şor qoğal. Şor qoğal. Siz, Kəmərə xanım? Mən şəkər bura quba qaydası ilə. Qubada çox qəşəng bişirirlər. Quba qaydasını alacaq. Az öncə onu danışdıq, çox gözəl olur. Şor qoğal, şor qoğal da sevirəm. Mən də şirin qoğal sevmirəm. Sonra paxlavanı da, quba paxlavası sevirəm. Şəkər bura, bax, Səbrə xanım, bəlkə siz bilərsiniz, bu quba şəkər burası nəyə görə bu qədər seçilir də? Yəni, onun xəmiri də çox qəşəng olur, içi də çox dadlı olur və iri bişirlər, amma o qədər ləzzətli olur ki, bəli, qurumur, xarab olur. Biz eyni zona danıqda, Kəmalə xanım, eyni bölgədənik. Məsələn, mən də elə
bayaq siz mətbəxtə olanda mən bir söhbət etdik. Dedim ki, mən də elə o yayma xəmirlə eləyirik biz. Mən məsələn şəkərbanı bu formada eləmirəm. Qat-qat eləyirik biz. Məsələn 3 yayırıq, lavaş yayırıq. Şəkərbanı. Bəli, bəli. Aha. Aralarını yağlayırıq onun. Sonra isə kəsirik. Uzununa kəsirik və onu darta-darta yumurluyuruq. İndi artıq məsələn mən bayaq da sizə dedim ki, mən ölçmürəm də heç nəyi. Elə gözə yarı. Gözə yarı eləyirəm. Artıq onları elə bükürük. Bir xəmirdən məsələn bir 3 dənə laydan hardasa 21 ədəd şəkər bura üçün yumru belə xəmir kündə çıxır. Onları elə bir elədikcə indi biz əvvəllər lap çox eləyirdik. Məsələn indi adət düşüb ki, əksər insanlar mağazindən alır da, evdə eləyirdik. Məsələn xalıya soyuducuya qoyuruq. Sonra qutarandan sonra artıq o balaca kündələri gətiririk, yayırıq, onun arasında içlik hazırladığımız o qozdan, fındıqdan, şəkərdən olan içliyik. Əsasən qoz olur, özü də ona qoz çörəyi deyirlər. Fındıq, qoz çörəyi. Qoz çörəyi, bəli, bəli. Şəkər buraya. Şəkər buraya qoz çörəyi. Aha. O qoz çörəyi deyirlər, həm də yekə eləyirlər, üzünü də qızardırlar. Məsələn, bizdə ağdır, özü də o qaldıqca çox dadlı olur. Sən bizdə də məsələn mən o cürə edirəm Kəmalə xanım. Onu kətə kimi olur da onda. Yo yo. Yo kətə kimi olmur. Elə şəkər bura kimi olur, sadəcə iri olur. Yo. Hansı qalır? Şəkər bura. Ancaq biraz böyük olur. Bax belə əl. Hə, əl boyda olur belə. Ha. Nə bilim valla görməmişəm. O naxışlar elədir. Və məsələn bu şəkər bura elədi ki, qalanda bərkiyir. Onu gərək istidəsən ki, təzə yumşasın. Amma o yup yumşaq qalır. Yəni çox ləzzətli olur. Məsələn bu bunların arasında mən ordubad kətəsini daha çox sevirəm. Çünki onun içərisində deməli soğanı qızardırlar qozla birlikdə, ləpə ilə birlikdə və onun içinə yığırlar və onu kətə kimi, amma onlar təndirdə bişirirlər onu. Doğru, indi sobada da bişirmək olur, amma təndirlə sobanın arasında biraz dad fərqi var da. Hə, məsələn mən onu daha çox sevirəm. Bəlkə bilmirəm. Yenə də gəlməlidir də bu arada. Deyim, gözləyirəm bayramdır, gəlməlidir. Ordubad, bütün Ordubada Naxçıvana salamlar deyirəm və onların da bayramını təbrik eləyirəm. Çünki hər bayramda sağ olsunlar, Ordubaddan mənim o hədiyyələrim gəlir. Sağ olsunlar. Seyran bəy, siz hansı bölgədənsiniz? Cənub bölgəsindən, Lerik bölgəsindən, Lerikdən alıb. Lerikin də ki, öz mətbəxi, belə deyək xüsusilə. Bizim ümumiyyətlə çox zəngin mətbəximiz var. Cənub tərəfdə, cənub bölgəsində 150 cür plov növü var, aşlı plov növü var. Mən bu yaxınlarda onu dostlarıma dedim. Dedim ki, bizim mətbəxin hələ təkcə plovumuzun 150 növ. Yəni növü var da, heç kim inanmadı. Dedim, açın, görün bir internetə baxın. Həqiqətən bizim ümumiyyətlə Azərbaycan belə deyək də mətbəximiz çox zəngindir. Hər bir yer nə ilənsə daha çox zəngin olur amma. Bu Novruz ərəfəsində, çərşənbələrdə, Novruz bayramında olsun, bu cənub bölgəsinə xas olan hansı adət-ənənələr var ki, o məsələn digər bölgələrdə o qədər də bilinmir, xəbərim ancaq sırf həmin zonada daha çox yəni ön plandadır. Mən çox üzr istəyirəm. Mən Bakıda doğulmuşam deyənə. Getmirsiniz heç ora. Bakıda doğulmuşam. Arada toyda falan yəni gedirəm. Nənə, baba. Yo, bayramdan bayrama getmirsiniz. Yox, heç. Ay, mən sevirəm amma hər yeri getməkdə. Mən bilirəm ki, İlahır çərşənbəsi hər belə deyək də istiqamətdə bir cür keçirilir. Ən maraqlı keçirilən Qazax Tovuz tərəfdir və bir də Naxçıvan Ordubad tərəfdir. Nəyə görə? Çünki onlar taxta qaldırma mərasimi keçirdirlər. Yəni, bütün o rayonlardan, hər bir rayondan, kəndlərdən yığılırlar mərkəzə. Böyük bir şənlik, yarmarka, oxumaqlar, mahnılar, rəqslər və bir də onların arasında yarışlar keçirilir. At çapmaqdır, güləşdir və orada hansı ki kim ki fərqlənir, qalib gəlir, onu taxta çıxartırlar və bir il boyuca və o belə deyək də xan, hə, xan deyirlər də ona deyəsən. Mən onu Qazaxda görmüşəm, Qazaxda. Və sonra şeydə isə, məsələn, Qazax Tovuz tərəfində isə İlahır çərşənbəsi günü onlar deməli bir qrup gənclər, oğlanlar qadın paltarlarını başlarını bağlayırlar, üstlərini belə keçirdirlər və sonra yəni o maskalanma məsələsi. O bizim bölgədə də var. Məsələn, sonra və sonra oradan belə qapı-qapı gəzib
şey, deməli, həm hədiyə yığırlar bildiyim qədərilə, həm hədiyə yığırlar, həm də kimdən nə götürüblərsə onu geri qaytarırlar. Bizdə başqalarından oğramırlar, mən qusardan danışım. Bizim orada özləri də eləyirlər, belə deyirlər, elə deyirlər. Belə maskalar tikirlər, hazırlayırlar, belə, hə, papaq, belə qorxulu və s. ancaq gözlər görünür, ağız və s. belə buynuzlu falan, belə qorxulu halda olur onlar. Görən yəni qorxar da gecə. Çünki o papaq atma mərasimi yəni elə baş verir onlarda və uzun belə götürürlər ağac taxtalar, onun başına bağlayırlar paketlər və yaxud da ki, nəsə belə çantalar. Aha. Və gedirlər həmin paltarlarda, o köhnə xalatlar və s. belə qorxuluq kimi gəlirlər də, belə balkonları və s. döyürlər. Oradan artıq pay istəyirlər, nəsə indi orada şeir deyirlər, bayatı deyirlər, nə deyirlərsə, rəqs və s. onu da eləyirlər. Yəni elə belə payımı ver gedim deyil. Məsələn, Bakıda necədir? Mən uşaqlığımdan danışım. Biz papağı atardıq, qapını döyüb, qaçıb gizlənərdik. Sonra gedərdik payımızı götürməyə. Hətta orada yoxlayırdı ki, görəsən kimsə oradan bizi pusur, yoxsa qayıdıblar, bizi tanımasınlar deyə bilməsinlər ki, biz atmışıq papağı. Düz, həqiqətən də bizim Novruz bayramının çox gözəl adət ənənəsi var. Papaq atmaq, küsənlər barışmaq, yəni küsənləri barışdırmaq. Çox gözəl, çox gözəl bizim adət ənənələrimiz var. Ən çoxu da bu Novruz bayramında, bu, mənim ən çox sevdiyim küsənləri barışdırmaq. Yəni bu sənət dostlarım arasında heç kimdən bir küsülüyüm yoxdur. Əgər həqiqətən də kiminsə bilməyərəkdən xətrinə dəymişəmsə, qəlbinə dəymişəmsə, belə sizin efiriniz vasitəsilə mən üzr istəyirəm. Elə seyfa. Üzr istəyirəm, haqqınızı halal edin. Pişman olsan
Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. De görək, Aynara, sən de görək, nə iş görürsən, yeni bir kliplərin varmı? Bu yeni ifanıydı və Novruz planların nədir? Nə iş görmək istəyirsən Novruzda? İlk öncə oxuduğum ifa yenidir. Bu ay çıxıb bu klipim. Yeni ifalarım var, yeni kliplərim var. İnşallah ki, onlar da yavaş yavaş təqdim edəcəm. Konkret olaraq hansı bəstəkarla işləyirsən, yoxsa sadəcə kimi bəyəndinsə elə? Kimi bəyəndimsə elə. Yəni, hər bəstəkarla, hər aranjmançı ilə? Yox, aranjman bir adam var məndə, Elvin Davudlu, dəyərli dostum. Ancaq fərqli ifalara düşünürəm, yəni. Yaxşı, bu müasir dönəmdə, hazırda məsələn, populyar olan, gündəmdə olan hansı ifaçıları və yaxud da ki, mahnı müəllifləri olsun, onların bəstələrini bəyənirsən, onlardan çalışmaq istəyərsən? Müasir, yəni indi hal-hazırda olan gənclərimizdən yaxınlarım da var, tanışlarım da var, saqa bilirim. At çəkməyəcəm. Niyə çəkmirsiniz kağıdı? Çəkə bilərsən, niyə çəkmirsən ki? Nə var ki burada? Kimi bəyənirsiniz, adını çəkə bilərsiniz. Bəyəndikləri deyil, mən sən bəyənmədikləri deyəndə deyirlər ki, yox, bəyənmədiklərim var, amma adını çəkmək istəmirəm. Heç hamısını bəyəndiyibin adını çək. Yox, hamısını bəyənirəm. Düşmənçilik elədiyim bir insanlar da yoxdur, hamısının xətirini çox istəyirəm. Bir dəqiqə, düşmənçilik elədiyin yoxdur. Bu yaxınlarda elə bir ki, axı qarşıma çıxdı sənin bir odda alovlu çıxışın. Nə baş vermişdi? Hə? Mən deyim. Necə mən deyildim? Qarşıdınız, nə oldu? Necə mən deyildim? Yox, mən küslü qalmıram, küsmürəm də. Mən həmən insanı silirəm. Ümumiyyətcə, keçir aynanın qarşısına, baxır ki, mən varam, yoxam, bu məni görmür. Mən elə silirəm bir insanı. Çünki bir dənə Oddalovlu bir çıxışı var idi. Siz bilirsiniz, belə, dedim, bu naradır. Buna nə olubdur? Buna kim nə eləyibdir? Nə baş vermişdi ki, nara? O nə məsələ idi? Niyə elə oldu ki? Hə, bir ara biraz... Var idi da yuxarı ilə gedən. Dedim ki, bir bağcı xodva azaldım. Aldı indi xodunu. Səsi tamamən batıb. Əsil qapı pusmalı yer deyək. Əsil, hə, valla. İndi təsəvvüs Elmira xanım oradan qulaq atı verir və salam bitti. Amma mən efirdən səslənmək istəyirəm. İcazənizdə olsa, mənim çox sevdiyim, çox dəyər verdim, hörmət etdiyim İsa Qasımov xanımızdan. Bir ifası var, onu çox istəyərəm ki, inşallah icazəsini alacağım. Ümid edirəm, məncə icazə verəcək, çünki o gənclərə hər zaman dəstək olub. Bəli, hər zaman dəstək olub. Hansı ifasını istəyirsiniz? Səni görüm gərək. Çox popülər. Çox gecə, popülər mahnısı. Yanımda olum gərək. O mahnısını çox sevirəm, həqiqətən də. Demək olar ki, biz elə gənclər o cür dəyərli sənətkarlara baxa-baxa böyümüşük. Ona görə digərlərinə odda alovlu sözlər yağdırırsan. Bilirsiniz nəyə görə? Bir balaca qabağa gedəndən sonra get. Həyatı boyu mən istəmərəm ki, kimsə çörəyinə bayısı olsun və yaxud da ki, ayağın qazasın. Mən elə şey tərəfdarı deyiləm. Məni tanıyan zaten tanıyır. Mən deməyəcəm burada. Amma bir qabağa gedəndə bir arxaya çönkü mənə bir kimi tələdi, arxadan qabağa gətirdi. Bir əlimini kim tutdu, bir ayaqqabını kim qeyindirdi. Ya bu şeyləri, yəni, mən demirəm ki, bunu nəyəsə xatir, mən bunu sənə eləmişəm. Həyatı boyu mən düşünməzdim ki, mən nə vaxtı müğənnə olacam. Həyatı boyu. Mən özümə də kalifiyyə sənətkar da demirəm, ulduz da demirəm. Yox, hələ kalifiyyə var. Yəni, o həyatı boyu mən ulduzluq xəstəsində tutulan bir insan da deyiləm. Hara qədər gedərəm, hara qədər sevilərəm, o qədər də yəni varam, bəsimdir. Rusu bəzi şeylər var ki, biraz özlərin çərçivədə saxlamalıdırlar. Saxlamırlar, mən yerlərini otuzdurum, bacarım. Allah, bu qız... Qalsın növbəti verilişlərimizin birinə. Kəmalə xanım, mən istəyərdim ki, sizlə davam edək. Sizin sahədə olurmu, məsələn, siz həm də pedagog kimi fəaliyyət göstərirsiniz təbii ki, universitetdə, Bakı Dövlət Universitetində. Salamlayırıq sizin buradan həmkarlarınızı da. Olur, məsələn, siz indi...
çox peşəkarsınız da öz sahənizdə artıq, çox biliklisiniz və s. Çox da biliyi olmayan, yeni addımlayan və s. Amma özünü belə hər kəsin üstün hesab edən həmkarlar. Təbii ki, var. O zaman onlarla necə mübarizə aparırsınız? Necə bildirirsiniz? Heç cürə. Biz də bilirsiniz, biz elm sahəsində məşğuluq. Ona görə müəyyən etik çərçivələri gözləyirik. Hərə öz işinə məşğul olur, işini ortaya qoyur. Kitablarını, çıxışlarını, məruzələrini, xaricdəki məqalələrini və s. Onda da bilinir ki, kim kimdir. Aha. Ondan deyil ki. Çox güzel. Ümumiyyətlə, bilirsiniz, alimlərin reytingi var hər birinin. Və istər Azərbaycanda hamı bilir, tutaq ki, kimin yeri hardadır. Eyni zamanda dünya üzrə də reyting var. O reyting nə ilə? Əsərlərə olan istinadlarla, impact faktor deyirlər. Onunla müəyyənləşir. Ona görə deməklə deyil. Əsas odur ki, iş qoymaq lazımdır. İş qoyasan gərək ortaya, özündən sonra əsər qoyasan gərək gedəsən. Və o iş, o işə kimlərsə istinad eləməlidir, o iş dəyərli olmalıdır. Ondan necə deyirlər, təkan alaraq yeni işlər ortaya çıxmalıdır başqaları tərəfindən. Aha. Bu bir, necə deyim, bina kimidir, kərpici kərpicin üstünə qoyasan gərək. Bəli, bax, folklorşünas kimi artıq Azərbaycan mədəniyyətini araşdırırsınız. Vaxtımız az qalıb da. Mənə elə gəlir ki, bir dənə baxaq görə mutakilər çox deyirdin hazırdırsa, bir ona baxaq, çünki proqramımız sonuna çox az qalıbdır və burada da söhbəti yekunlaşdırmaq lazımdır. Yaxşı. Gəl görüm. Şirin yeyə, şirin danışaq. Hə, val, o nara üçün lazımdır. Hə, İndi naraya. Bu bizim mutakilər. Qələm də deyilir buna. Baxın. Hə, buna belə deyək də, rulet də deyirlər, qələm də deyirlər, mutaki deyirlər. Hər cür adlandıra bilirlər. Mən amma bunun birinin dadına baxmaq istəyirəm. İçini də göstərək tamaşaçılara. Baxa bilərsiniz. Necə alınıb? Şirniyyatı və s. şirinisi. Mən belə tək yiyə bilməyəcəm, çayla içəcəm. Buna əsas kofeyni içən. Bunu ən çox kofeynə. Özü dəmləyirsən kofeynə bununla. Çox gözəldir. Əlinizə, əməyinizə sağlıq. Təşəkkür edirik gəldiyinizə görə və tamaşaçılarımızla, xanımlarımızla bu gözəl reseptləri paylaşdığınıza görə və düşünürəm ki, sizdən faydalanaraq xanımlarımız evdə artıq bayram üçün şəkər burada hazırlayacaqlar, övladları üçün, ailə üzvləri üçün mutakilər də hazırlaya biləcəklər və nuş eləyəcəklər. Və hətta qızılgül də var, o hələ sobadadır. Və bir daha mən qeyd eləmək istəyirəm, əzizlərimiz, göz haqqınızı halal edin, təşəkkür edirəm, minnətdaram. Bunu da ora aparaq, sinüsü gələrlər bura. Gələrlər bura. Mən elə gəlir, bura gələrlər. Təşəkkür edirəm, mən sizə təşəkkür edirəm. Bir daha yel çərşənbəniz mübarək və inşallah ilahı çərşənbəsində görüşəkmi? İnşallah. Görüşək. İnşallah. Təşəkkürlər. Sağ olaşırıq sizlə, Elmirə xanım. Sağ olun, minnətdaram. Sizinlə bərabər olduğunuz üçün çox sağ olun. Təşəkkür edirəm. Lamasyondur, hə? Bəli. Və təbii ki, Lamasyon pasta şirniyyat mağazasıdır da, mənə elə gəldi, doğrudur mu? Bəli, şirniyyat evidir. Hə, şirniyyat evidir. Lamasyon, təşəkkür edirik oradakı rəhbərlikdə olan bütün əməkdaşlara, hər kəsə minnətdarlığımızı bildiririk ki, bu çox gözəl işlər var, çox gözəl şirniyyatlar hazırlayırsınız, əlinizə qüvvət və təbii ki, sizə. Həqiqətən də siz mühtəşəmsiniz. Təşəkkürlər. Çox sağ olun. Çox sağ olun. Əlbəttə. Və biz baxdıq, hələ bəziləri də sobadadır. Amma biz proqramımızın sonuna yaxınlaşdığımıza görə təbii ki, sağollaşmaq istəyirik. Öncə, sağollaşmadan öncə sizin hər birinizə təşəkkür edirəm. Kəmalə xanım, var olasınız. Nə gözəl ki, bugün vaxtınız, zamanınız oldu, gəldiniz və bu qədər böyük məlumatla tamaşaçılarımıza siz bu qədər tövsiyələr verdiniz, məlumat verdiniz. Mən sizə təşəkkür edirəm, dəvətiniz üçün. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Nara, təşəkkür edirəm. Mən o təşəkkür edirəm. Çılğın söhbətlərinlə və mahnılarınla. Seyran, buyurun. Nə yaxşı ki, sən mənim dostumsan. Mən səni xətrini çox istəyirəm. Həqiqətən də gözəl istedada maliksən. Çox sağ olun. Minnətdaram. Sağ olun. Təbii ki, mənim gözəlim Səbirə xanım.
Bu çərşənbələrimiz, bayramlarımız, bu günlərimiz sizsiz olmasın. Çünki bu qədər gözəllikləri yaradan insan necə yaxşı olmaya bilər? Mümkün deyil. Ona görə də təşəkkür edirəm, sağ ol deyirəm, hər birinizə minnətdaram. Və gəl sağollaşaq. Bax belə əziz tamaşaçılar, çərşənbə səhərimizi də dadlı, şirin təamlarla açdıq, şirin söhbətlərlə açdıq. Baxmayaraq ki, arada bir belə qalma-qal da söhbətlər oldu. Amma yel çərşənbəsindən yelimiz onda üfürdü getdi. Külək apardı. Bəli, həyatınız həmişə gözəl keçsin. Bayram əhvalında keçsin. Odur ki, sizə bol-bol xoşbəxtlik, sevinç, sevgi dolu gözəl həyat arzulayırıq. Süfrələriniz bərəkətli olsun, ruhunuz bol olsun. Həmişə doğmalarınızla, sevdiklərinizlə bərabər huzurlu, gözəl, xoşbəxt həyat yaşayasınız. Sağ olun, təşəkkür edirik. Bizi baxdığınıza görə sona qədər və təbii ki, görüşərik qismət olarsa. Mənim təşəkkürlərim də var sonda. İstəyərdim ki, üzərimdəki geyimlərə görə Bottega geyim mağazasına təşəkkür edeyim. Yasamalda yerləşir və aşağıda gördüyünüz Instagram səhifəsinə də daxil olub digər modellərlə, qiymətlərlə tanış ola bilərsiniz. Görüşmək ümidi ilə hələlik sonda Məsə, Nara xanımdan ifa edəcəyik. Buyur, Nara. Ay, təşəkkürlər. Koyma beni.
Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəminə baxdınız.